kardeşlik dünyası sen. Anamın anası sen Azerbaycan. Ömrümün manası sen. Kardeşlik dünyası sen. Anamın anası sen Azerbaycan. Baharlı yurdum Azerbaycan. Çınarlı yurdum Azerbaycan. Sensen eşkim zeferim, çağlayan Kür Hazarim. Eşkim zeferim, çağlayan Kür Hazarim. Güneşli al Hazarim Azerbaycan. Ты меня зовёшь Азербайджан. Ты во мне поёшь Азербайджан. Zeferim, çağlayan Kür Hazarim, güneşli al Hazarim Azerbaycan. Sensen eşkim zeferim, çağlayan Kür Hazarim, güneşli al Hazarim Azerbaycan. Salam, sabahınız xeyir olsun. Ekran qarşısında əyləşən bütün Taç Show tamaşaçılarına gözəl gün, uğurlu həftə diləyirik. Bugün çox gözəl bir gündə verişimizi sizin üçün təqdim edəcəyik. Əlbəttə ki, maraqlı qonaqlarımızla birgə. Bugün faşizm üzərində tarixi hadisədən 71 il keçir. Bu müharibədə SSR-nin qələbə çalmasında Azərbaycanın mərd oğullarının da böyük xidmət olub. Elə ona görə də bugünkü efrimizdə vətənpərvər insanlardan danışacağıq. Keçmiş xatirələrdən, bugünkü xatirələrdən, bugünkü mərd oğullarımızdan, ümumiyyətlə gənclərimizdə vətənpərvərlik hissini necə aşılamaq lazımdır, necə inkişaf etdirmək lazımdır, bugün dəvət etdiyimiz qonaqlarımız deyəcək. Əgər siz də bizə qoşulmaq istəsəz, gözəl sözlər demək istəsəz, onda 022-264-1212 nömrəsi hər zaman olduğu kimi aktiv və sizin ixtiyarınızdadır. Buyurub zəng vura bilərsiniz. Belə bir gözəl gündə deyirəm, ax çiçəyimi də təqdim eləyək ki, ola bilsin ki, kimin üçünsə hədiyyə vermək istədiniz. Onda məhz siz Gəncə şəhər Şeyx Bahadin 35-də yerləşən Ağ Çiçəyim Gül salonuna gedə bilərsiniz. Orada hədiyyəlik aksesuarları, dekorativ bitkiləri də əldə edə bilərsiniz. Əgər getmək istəmirsinizsə, bu telefon nömrələri vasitəsilə də əlaqə saxlayıb sifariş verə bilərsiniz. 022-256-46-56, 055-555-16-00, 055-585-16-00. Gənclər, sabahınız xeyir olsun, gələcəyin mərd qəhrəman oğulları. Necəsiz? Yaxşı olasınız, doğrudan da bugün fərqli bir gündür. Hər kəsin üzündən də hiss olunur ki, sevincisi var və istər-istəməz bu cür günlər olanda elə bir insanın ürəyində o vətənpərvərlik hissi düzdür, hər zaman olmalıdır. Ancaq belə bir tarixi günlərdə mən belə düşünürəm ki, hər kəs tam başqa cür fikirləşir. Sizdə də olur belə şeylər.
Səncə də deyil, mən 100%-lıqla deyirəm, çünki o qədər gözəl ifa oldu ki, doğrudan da çox sağ olun, insanın ürəyinə yağ kimi yayıldı. Bax, bu cür başlamaq lazımdır. Dinamik başlamaq lazımdır səhər-səhər. Hacı xanım, hər kəsin sabahı xeyir olsun, sizin də sabahınız xeyir. Bizim irəliyən dəqiqələrdə, yəni bugün xüsusi olaraq ifalar hazırlamışıq 9 may qələbə günü münasibətilə. İnşallah irəliyən dəqiqələrdə ifalarımız olacaq, şərhlərimizi də bildirəcəyik. Çox sağ olun, təşəkkürlər. Belə, bugünkü qonaqlarımız isə Hüseyn Bəxtiyarov, Gəncə Dövlət Universitetinin dosenti, tarix üzrə fəlsəfə doktoru. Sabahınız xeyir olsun, xoş gördük. İsmail Cəmilov, tabur komandiri, leytinat kimi fəaliyyət göstərib Göranboydan. Xoş gördük. Bəxtiyar Hüseyev, musiqi müəllimi, hərbidə komandir kimi fəaliyyət göstərib Bərdədən. Xoş gördük. Rizvan Qasımov hərbidə baş leytinat kimi iştirak edib Bərdə. Cəmal Canbaxışov hərbidə bölmə komandiri kimi iştirak edib. Nə xoşdur sizi görmək. Yəqin ki, doğrudan da vətənpərvərlik mövzusu elə bir mövzudur ki, hər zaman aktivdir. Yəni, bunu da hər zaman işıqlandırmalıyıq ki, nəinki tarixi günlərdə, əlamətlər günlərdə həmişə gənclərimizə aşılayaq. Gənclərimiz qəhrəmanlığın əsas amillərindən biri nədir? Vətənpərvər olmaq. Ona görə bugünkü irəliyən dəqiqələrimizdə yəqin ki, sizin çox gözəl fikirləriniz olacaq, gənclərimizə məsləhətlər verəcəksiniz. Ancaq istəyirəm, biraz tarixə qayıdaq. Bizim 2-ci Dünya Müharibəsində şücayət göstərən cəsur oğullarımızdan danışaq. Buyurun. Çox sağ olun. Mən öncə proqramın efirdən seyr eləyən tamaşaçılarını salamlayıram və bu əziz gün münasibəti ilə, qələbə bayramı münasibəti ilə Azərbaycan xalqına qələbə əzmi arzu edirəm. Doğrudan da bu çox əziz bir gündür və bu günün tarixinə biz qayıtsaq, ümumiyyətlə keçən əsrin 40-cı illəri ümumiyyətlə bəşər tarixi üçün yeni bir sınaq meydan olmuşdur. O cümlədən də SSR-nin tərkibində olan Azərbaycan xalqı da təbii ki, belə bir sınaqla qarşılaşmalı idi. Ümumiyyətlə, faşizm nə demək idi, bu bəşəriyyətə hansı bəlanı gətirəcəkdi ki, bu qədər dövlətlər və xalqlar ona qarşı birləşdilər. Bəli. Əlbəttə, faşizm insanları bütün bəşəriyyəti müstəmləkə əsarətində saxlamağa çalışan, xalqların milli azadlıq heysiyyətini əlindən almaq ideologiyası olan bir demək, siyasi ideologiya idi. Ona görə də elə 30-cu illərin sonlarında dünyada cərəyan edən hadisələr göstərdi ki, heç də faşist ittifaqı ətrafında olan dövlətlər çox deyildir və onlara qarşı mütərəqqi bəşəriyyət tezliklə birləşəcəkdir. Bu artıq müharibənin ilk günlərindən özünü göstərdi. Müharibə doğrudur, 1939-cu ilin sentyabrında başlandı. Amma Böyük Vətən Müharibəsi adlandırılan müharibə 1941-ci ilin iyun ayında artıq bütün Sovet xalqlarını, o cümlədən də Azərbaycan xalqını belə bir müharibədə qəhrəmanlıq göstərməyi tələb edir. Müharibə təbii ki, dağıntıdır, fəlakətdir. Amma məlum oldu ki, Azərbaycan xalqı nəinki öz torpaqları uğrunda, eyni zamanda keçmiş Sovet İttifaqı torpaqları və bütövlükdə bəşəriyyəti bu faşizm bəlasına çevirən faşist əsarəti altında olan xalqların yaşadıqları torpaqları da azad etməyə qadirdir. Bunu artıq müharibənin ilk günlərində səfərbər olmuş azərbaycanlıların şücayəti göstərir. Müharibə başladığı ilk aylardan etibarən tezliklə könüllü olaraq cəbhəyə 30 mindən çox azərbaycanlı yollanır. Bu o demək idi ki, Azərbaycan xalqının ürəyində, Azərbaycan vətəndaşlarının hər birinin qəlbində belə bir qəhrəmanlıq əzmi yaşayır ki, onun torpaqlarını heç bir faşist işğalçısı əsarət altına sala bilməz. Məhz bu 41-ci ilin sonlarına qədər davam edən o hərbi əməliyyatlar zamanı və hərbi əməliyyatlarda xüsusilə Moskva ətrafındakı döyüşlərdə, Stalingrad döyüşündə və onun ardınca baş vermiş digər döyüşlərdə o cümlədən əsaslı dönüşün başa çatdığı Aryol Kursk ətrafında döyüşlərdə və digər döyüşlərdə Azərbaycan oğulları böyük qəhrəmanlıqlar göstərdilər.
Mən hesab edirəm ki, bu doğrudan da elə bir qəhrəmanlıq nümunəsi idi ki, bunu tarix bu gün də və gələcəkdə də unutmayacaqdır. Və artıq müharibənin ilk günlərindən qeyd etdiyim kimi Azərbaycan gəncləri ilə yanaşı bütövlükdə Azərbaycan xalqı tam səfərbər oldu. Onun iqtisadiyyatı, onun mədəniyyət xadimləri müharibəyə cəlb olundu. Hətta tezliklə demək ölkə iqtisadiyyatı müharibə qanunlarına uyğunlaşdırıldı. Məlum faktdır ki, demək müharibə dövründə Azərbaycan nefti bütövlükdə demək cəbhədə istifadə olunan neft ehtiyatının 80%-ni ödəyirdi. Bu demək idi ki, qələbə yaxınlaşırdı. Mən bir faktı qeyd etmək istəyərdim. Çünki bu bütövlükdə dünyanı əhatə edən bir hadisə idi. Bu mənada 1942-ci ilin əvvəllərindən etibarən dünyanın ayrı-ayrı xalqlarının, o cümlədən Avropanın və dünyanın bir çox xalqlarının, yəni xüsusilə bununla rəqəmlə demək olar, 26 xalqın tezliklə birləşərək anti-Hitler koalisiyası ətrafında faşist cəllatlarına qarşı mübarizəsi bu mənada xüsusi vurğulanmalıdır. Çünki bu onu göstərdi ki, artıq dünya faşizmə ümumiyyətlə yox deyir. Yəni faşizm cəllatları heç də demək təkcə Sovet İttifaqını əsarətə salmaq istəmir. Bütövlükdə dünyanı müstəmləkəyə çevirmək istəyir. Bax bu mənada 1942-ci ilin əvvəllərindən başlayaraq artıq bütün cəbhələrdə demək olar ki, xalqlar səfərbər oldu. Bu, ümumiyyətlə vətənpərvərliyin nümunəsi idi. Bəli. Mən bir qədər də əvvələ belə bir haşiyə çıxmaq istəyərdim ki, ümumiyyətlə vətənpərvərlik anlayışı məsələsi tarix boyu insanlar düşündürüb. Bəli. Vətənpərvərlik dedikdə ümumiyyətlə nə başa düşülür? Bu mücərrəd anlandımı, yoxsa bu birbaşa əməli bir anlayışdırmı? Əslində, vətənpərvərlik anlayışı geniş bir anlayışdır. Bu anlayışa biz qiymət verəndə, onun dəyərlərini açıqlayanda belə bir məsələ ortaya çıxır. Bu, millətinə qayğı, millətinə sevgi, vətəninə, dövlətinə, ərazi bütövlüyünə, ümumiyyətlə xalqın coğrafiyasına, ümumiyyətlə xalqın keçdiyi inkişaf yoluna, adət-ənənələrinə sadiqliyi nümayiş etdirir. Məsələn, deyək ki, bu 18-ci əsrdə Böyük Fransa inqilabı dövründə tamam başqa anlamda işlədilirdi. Həmin dövrdə inqilabçılar yalnız inqilabı müdafiə edən insanları vətənpərvər hesab edirdilər. Bu, təbii bir hal idi. Çünki həmin dövrdə, bütövlükdə Fransada yalnız inqilab baş verməli idi ki, yeni bir dünya açılsın fransızların üzünə. Bu mənada o dövrdə vətənpərvərlik anlayışına bu cür qiymət verilməsi təbii qəbul edilməlidir. Zaman keçdi, məlum oldu ki, və millət anlamı çox geniş anlayışdır. Yəni, vətəni qorumaq millətin özün dərkindən başlayırsa, bu o deməkdir ki, millət təbii ki, vətəndaşlıq borcunu hər dəqiqə yerinə yetirməyə özünü borçlu bilməlidir. Bu mənada 20-ci yüzilliyin əvvəllərində Azərbaycan xalqının qazandığı nailiyyətlər və əldə etdiyi müstəqillik onu göstərdi ki, Azərbaycan xalqı da dünya xalqlarının, xüsusilə mütərəqqi xalqların bir parçasıdır və bu mənada da onun haqqı çatır ki, öz dövlətçiliyini qursun və özünün tarixi keçmişini unutmasın və beləliklə də yeni bir dövlət quruculuğu prosesində vahid ideoloji ətrafında birləşə bilsin. Çox sağ olun, təşəkkür edirəm. İsmail müəllim, buyurun siz də Azərbaycanın bu müharibədə xidmətindən aid fikirlərinizi bildirin. Valla, vətənpərvərlik çox müqəddəs bir şeydir. Gərək onu körpə vaxtından uşaqları başa salasın, yedirdəsən. Vətənpərvərlik çox müqəddəsdir mənim üçün. Bəli. Onu bilmək üçün, onu başa düşmək üçün. Məktəblərdə uşaqlar gəlir, mənim nəvələrim ilə ikisi məktəb, üçü, dörd məktəbə gedir. Allah saxlasın. Sağ olun. Onlar da məktəbdə döyüşçülər haqqında, vətənimizin qorunması haqqında, torpaqlarımızın sevilməsi haqqında, nə bilim, çox söhbətlər eləmək olar. Mən xahiş edirəm,
bədbəxt yarayıb. Buyurun, yəni ki, siz necə tam səmimi, tam sərbəst, burada elə bir mövzudur ki, sərbəst mövzudur, mən belə düşünürəm. Sadəcə, bugünkü günə uyğun, 9 may faşizm üzərində qələbə günüdür. Biz gərək orada iştirak edən qəhrəmanlarımızı da xatırlayaq, onların adlarını da çəkək. Bizim Sırafil Mamedov kimi, Həzə Aslanov kimi, məsəl üçün qəhrəmanlarımız var ki, yəni həmin vaxtda... Mikhailo kimi. Bəli, yəni qəhrəmanlarımız var ki, yəni biz onların bugün... Buyurun. Mikrofonu sizə verib özüm dağıcam. Hə, mikrofon var sizdə. Məndə var. Mən də ilk öncə bizi dinləyən, bizə tamaşa eləyən tamaşaçıları sabahınız xeyir deyirəm. Öz dəyərli baxlarını ayırıb bizim verilişə baxırlar. Mən sizlərə də öz minnətdarımı bildirirəm ki, sizin bu verilişə hazırlamışsınız. Çox böyük götürəndə çoxlar üçün bəlkə də balaca bir şey, amma həddindən də artıq böyük bir işdir ki, vətənpərvərlik mövzusunda işlər çoxdandan aparılmalıdır. Aparılırdı, düzdür, amma indi artıq bu axırıncı işlərdən sonra da ki, bu əməliyyatlardan sonra da bizim uğurlu olan əməliyyatlarımız da nəzərə alsaq, daha da çox böyük bir sət alıbdır. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, vətəni sevmək imandandır. Bəli. Bizim gözəl şairimiz nətər deyir, deyir, vətəni sevməyən insan olmaz. Olsa da o insanda vicdan olmaz. Vətəni sevmək bizim qanımızdan gəlməlidir. Hər bir kəsin damarında vətən sevgisi, o axmalıdır. Vətəni sevməyən insan, harada yaşamağından asılı olmayaraq, harada yaşadınsa, ora sənin vətənindir. Vətənini də sevmək bizim insan orada yaşayan insanların öz... Müqəddəs insani borcumuzdur. Müqəddəs bir borcdur, əlbəttə ki. Məsəl üçün, mən belə deyə bilərəm ki, bizim özümüzün o vaxtı qaydaq bir az 92-ci ilin əvvəllərinə o cavan vaxtlarımız o vaxtı fikirləşmirdik ki, nəsə olacaq, nəsə bir gedəcək şəhidli zirbəsinə mi ucalacaq, hansı ki, bəzi bizim Allah o dünyalarını versin, Allah yerlərini cənnət eləsin, qardaşlarımız var ki, dünyasını dəyişdi, şəhidli, ən uca bir məqama yüksəldilər. O, hər birimizin ola bilər ki, alın yazısı deyirlər, ola bilər ki, biz də orada şəhid ola bilərdik. Biz orada fikirləşmirdik ki, gedib biz nəsə hansısa sabah üçün, nəsə bizi kimsə tanıyacaq ya tanımayacaq. Əsas ən ündə bir vəzifə kimi vətəni sevdiyimiz üçün biz ora atıldıq. Öz, necə deyərləri, cavan vaxtımızı, cavanlığımızı müharibə dövründə yaşadıq. Mən indiki gənclərə demək istəyirəm ki, vətəni sevmək həqiqətən də lazımdır. Vətəni sevməsən, sən hesab aləni də sevə bilmərsən. Hər şey vətəndən başlayır. Vətənin sərhədini keçdinsə, vətən deyil, sərhəddən başlayır. Bugünkü gündə sərhədlərimizi qoruyan və mənfur o erməni faşistləri deyək. Elə bəyək qardaşımız dedi, qeyd elədi, alman faşistlər. Amma onlardan da mənfur olan, əbəli qonşularımız olan mənfur ermənilər elə o faşistlər də pisdir. Çünki faşistlərin eləmədiyi işləri onlar bizim millətimizin başına gətirdilər. Ona görə də elə orada dayanan, bax bu dəqiqə hazırda, orada hərbi xidmətdə olan bizim balalarımıza, qardaşlarımıza, cavanlarımıza, onlara mən birinci onların qarşısında baş əyirəm, onlara mən uzun ömür, can sağlığı arzu edirəm ki, onların da bugünkü gündə biz bax oturmuşuq rahat kreslolarda. Onların sayəsində. Bəli, bəli, onların sayəsində biz bugünkü bu verilişi nəyə görə apara bildik? Bəli. Burada sakitçilikdir, çünki bizim sərhəddə, bizim balalarımız, bizim qardaşlarımız, bizim Azərbaycanın sərhədlərini qoruyurlar. Bəxtiyar məm, çox üzr istəyirəm, fikrinizi unutmayın, fasiləmiz var. Fasilədən sonra bu gözəl mövzumuzu birlikdə davam edəcəyik. Thank you.
Vətən mənə oğul desə nə dərdim, mamır olub qayasında bitərdim. Bugün vətənpərvərlikdən danışırıq, vətənpərvər insanlarımızdan danışırıq. Və qonaqlarımız çox dəyərli, çox gözəl fikirlər söyləyirlər. Ümumiyyətlə, gənclərimizdə bu vətənpərvərlik hissini necə oyatmalıyıq, necə aşılamalıyıq? Bugün çox gözəl, yəqin ki, fikirlər söylənəcək. Ancaq Bəxtiyar müəllimin fikri bitməmişdir, davam eləyək. Yəni, hansı ki deyirdiniz ki, vətənpərvəri hissi insanın damarında, qanında axmalıdır. Ancaq gəlin, razılaşaq ki, gənclərimizə bunu aşılamalıyıq. Yəni, aşılamaq üçün bu dəqiqə bizim qəhrəmanlarımız var, ta Böyük Vətən müharibəsindən. O yük də bizim çinimizə düşür. Bəli. Bəli, mən musiqiçilərimizə də öz təşəkkürümü bildirirəm. Dədə Qorqud bədii filmindən olan bir gözəl bir musiqini səsləndirdilər. Ləzzət elədi. Mən özüm də musiqiçiyəm. Çox gözəl. Hərdən düşəndə bir cızma qarad eləyirəm, yazıram, bəstələyirəm. Var, musiqilərim var. Düzdür, məndə başqa mövzuda, başqa zəvqdədir. Hansısa musiqi alətində ifa edirsiniz? Mən özüm, nə bilim, belə deyəkdən, indi bura musiqi üçün gəlməmişik. Yox, fərqi yoxdur. Ümumiyyətlə, burada bizim nəyimiz var, ondan danışırıq. Yəni, bizim mədəniyyətimiz də elə birinci musiqidən gəlir, musiqi beşiyindən gəlir. Ondan qidalanırıq. Qəhrəmanımız olan Köroğlu bir əlində, saz bir əlində Misri Qılınç döyüşübdür. Musiqi, məsəl üçün, azəndi musiqiçilər gözəl bilir, Heratiyə qulaq asanda insanın qanında, canında qan coşur. İstəyirsən ki, əlinə silah alıb nəsə bir iş görəsən. Elə musiqilər var ki, Azərbaycanın şükür Allah, gözəl musiqilər çoxdur. Musiqiyə qulaq asdıqsan insanda bir həvəs edir. Azərbaycanın muğam məktəbi var mı? Azərbaycanın muğam kimi bir nətə deyirlər, xəzinəsi var. Bəli. Bunu bütün dünyada... Bütün dünya... Hətta o mənfur qonşular, onlar da bizim bu musiqiyə arada bir əl atmaq istəyirlər. Mütəsə onlar o çalarları, o boğazları, o şirikləri eləyə bilmirlər. Çünki gərək o insanın, bəyək dediyim kimi, qanında gələ. Musiqi də insanın qanında, canında olur. Bəli. Nətə deyirlər, biz tərəfdə, Qarabağ tərəfdə deyirlər, bir deyim var, deyir, uşaq da anadan olanda, ağlayanda, muğamsında mən orada bir dənə o bəyək vətənpərvərlik mövzusunda deyiləm, bir də mənim bir şeirim var, qısa bir şeirdir. Buyurun. Mən yazmışam ki, bir kəsin olarsa kamil imanı, qəlbinə buraxmaz cini şeytanı, harama əl atmaz, yalan danışmaz, küfürlə, böhtanla qəlbi barışmaz. Böyüyün, kiçiyin yerini bilər, vətən torpağını canı tək sevər. Bir kəsin olarsa imanı zəif, olacaq həmişə şeytana rəfiq. Allah da Allah, mən bəyək də vurguladım söhbətimin əvvəlində ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, vətəni sevmək imandandır. Yəni, imanı olmayan insan, yenə deyirəm, onun heç vaxt nə əxlaqı ola bilməz, nə vətənə sevgisi ola bilməz. Bəzi deyirlər, insanlar var ki, bizdən uzaqdır, şükür Allah ki, iman olmalıdır, vətənə sevgi olmalıdır. Mən bəyək də dediyim kimi ki, insanda vətən sevgisi olmasa, onun ailəyə də sevgi olanməz. Çünki ailənin özü də bir dövlətçilik deyil, bir vətən quruluşudur. Oradan sən, biz nə qarırıq, biz öz balanı elə bir tərbiyə eləməlisən ki, ailədən. O gələcəkdə cəmiyyətin bir gözəl, bir yararlı bir fərdi olsun. Mən yenə də demək istəyirəm, indi çox mən, deyəsən, mən çox danışdım. Çox danışmırsınız, xoş danışırsınız. Danışsınlar, mən çox sağ olun. Davam eləyərik inşallah. İnşallah. Buyurun Rizvan müəllim, sizin fikirlərinizlə bu vətənpərvəri hisslərinizi buyurun bölüşün bizimlə. Mən də qardaşlarımla Əmrəyə. Qardaşım dedi, bizim tarixən qəhrəmanlarımız olub. Tarixən. Bu son vaxtlar, yəni o 100 ildən bəri həqiqətən də qəhrəmanlarımız olub, yaşayıb, Azərbaycanımızı yaşadıb. Rusiya imperiyası vaxtı da 41-45 gün o müharibəsi vaxtı da həqiqətən də bizim qəhrəmanlarımız olub. Qəhrəman oğlanlarımız olub. O vaxtı Rus imperiyasına vətən deyilib, vətən uğrunda gediblər, canlarını həda eliblər, bağışlayıblar, veriblər və qələbə çalırlar. Həqiqətən də qəhrəman oğlanlarımız olub. Rusiyada onu gözəl bilir, bütün dünyada bilir ki, Azərbaycanın qəhrəman oğlanları var, olub və olacaq da. Yəni, bugün də var. Gələcəkdə də olacaq. Ona görə ki, bizim ulu babalarımız tarixən qəhrəman olublar. Bugün də qəhrəman evlatları var və gələcəkdə də olacaq. Mən qaydım laf son vaxtlara, bizim Qarabağ döyüşləri vaxtdır. Rusiyanın vaxtından biz keçid elədik öz müstəqilliyimizə. Rusiyada 70 il öz həsarəti altında saxladı, bizim vətənpərvərliyimizi sındıra bilmədi. 20 yanvar haqq hesabında. Bizim qeyrətli, namuslu, vətənsevər oğlanlarımız
Bəli. Əliyalın o əli silahlı texnikanın üstünə yeridilər və özlərini şəhid elədilər, müstəqillik əldə elədik. Oradan keçid elədik Qarabağ döyüşlərinə. Bizim qəhrəman oğlanlar bir erməni kimdir ki? Ermənilə heç vaxt. Erməni bizim o qeyrətli oğlanlarımızın qarşısında heç vaxt dura bilmir, dura da bilməyəcək. Tarixən belə olub. Bizim o nətər deyim? Mən yəni uşaq vaxtı olub eşitmişəm ki, erməni yaltaq bir millət olub. Qış hardadır? Oranın yaltağı olub, onlara elə bilginən ki, nətər deyim. Millət olmayıblar, çalışırlar ki, millət bəli. Olsunlar. Bugünə qədər də çalışırlar, ancaq heç bir şey əldə eləməyiblər. Yəni, millət, onlar bir millət kimi bugün də millət deyil. Ona görə ki, bəli. Onlar kimlərinsə asılacaqlığı var. Amma bizim xeyir. Biz heç günün asılı deyilik, özümüz özümüzdən asılıyıq, özümüz özümüzü müdafiə eləməyi də bacarırıq və torpaqlarımızı azad da eləyəcəyik. Mən nədən deyirəm? Bizim, yəni son vaxtları deyim, siz gördünüz, Ramil Səfərov. Bəli. Ramil Səfərov elə belə iş görmədi. Bizim müqəddəs bayrağımızı təhqir eləyən ermənini məhv elədi. Niyə? Ona görə ki, orada bütün dünyanın, bütün respublikaların kursantları var idi. Həmin kursantlar hər dövlətin bu dəqiqə müdafiə nazirində işləyir. Onlar gördü ki, Azərbaycanın nətər qeyrətli oğlanları var. Bayrağını təhqir eləyən o erməninin başına əzdi. Bizim mübariz İbrahimov. Bəli. Bütün dünya səs saldı ki, Azərbaycanın belə oğlanları var. Qarabağ döyüşlərində, valla bizim elə oğlanlarımız var ki, heç bəlkə də bugün adları çəkilmir, qəhrəman oğlanlarımız var. Vətənpərvərlik nədir? Vətənpərvərlik, əgər kimsə istəyirsə, istəyər varsa vətənpərvər olsun, deməklə deyir ki, mən vətənpərvərəm. Bəli. O insanın vətəndən təmannası olmamalıdır. Vətənsevərlik təmannasızdır. Həmən vətən uğrunda şəhid olan olanlar təmannasız vətən uğrunda döyüşdülər və şəhid oldular. İnsanlar var ki, adını vətənpərvər qoyub, hansısa təmənnanın dalınca qaçır, hansısa bir işlərin dalınca qaçır. Bu işlər olmamalıdır, o işlərə xətt çəkilməlidir. Vətənsevərlik, vətənpərvərlik təmannasız olmalıdır. Vətənpərvərlik yükü elə bir ağır yükdür ki, o yükü hər bir insan daşıya bilməz, mümkündür. Onu ancaq əqidəsi, vicdanı, qeyrəti olan insanlar daşıyır. O yükün içində vicdan da var, əqidə də var, ad da var, san da var, qəhrəmanlıq da var, şan da var. Hər bir şey o yükün içindədir. Sizə bağlı televiziya tamaşaçılarımız, sizə məni elə bir balıcı bağışlayın, hər zatı qırıq o yükü daşıya bilmir. Vətənpərvərlik elə bir yükdür ki, elə bir nemətdir ki, hər insan onda da bilməz. Yəqin ki, siz bu sözü bizim mənfur düşmənlərimiz ermənilərə ünvanladınız. Çünki, yəni... Bəli, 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 onlara çünki biz bugün gənclərimizdə o hissi görürük. Bəli, yəni ki, qaydaq... Hə, buyurun. Bəli, mən elə orada çatmışdım. Hə, buyurun. Ermənilər dedikdə, düşmənlərimiz dedik, onlar həqiqətən də dağları qırıqdır. Niyə? Bugün biz öz torpaqlarımızı müdafiə edirik. Bəli. Amma onlar bilmir ki, hansı torpaqda döyüşürlər, niyə döyüşürlər? Ona görə ki, onları yönəldiblər, hələ onlar bilmir, hələ almırlar. Onlar alanda görəcəklər ki, heç bir millət, onlar millət adını daşmağa layiq deyirlər. Onu da biləcəklər. Hələ onlar bugün bilmir, niyə? Ona görə ki, onlar hələ zəncirdədir. Bir, onlar zəncirdədir, onların zəncirləri başqa-başqa. Necə gözəl ifadə edirsiniz, siz onlar haqqında danışırsınız. Bəh, bəh, bəh. Lap onlara layiq olan sözlərlə ifadə edirsiniz fikirlərinizi. Bilirsiniz nətəri? Mən nə tarixçiyəm, nə... Biz bu tarixi görmüşük, yaşamışıq. Yox, mən gördüyümü deyirəm. Hazır ki danışdığımız bəli tarixi. Mən 8-ci sinif qutarmışam, özüm də hərbiyə getmişəm. Hərbidə bu bəxtiyar qardaşımız da bizi kursa göndəriblər, orada bizə zvaniyə verirlər. Mən böyle komandir olmuşam. Yəni, mən 8-ci sinif qutarmış bir insanam. Mən gördüklərimi deyirəm, mən yəni bildiklərimi deyirəm. Mən yəni hansısa tarixdən ya oxuyub, bunu demirəm. Mən gördüklərimi, bildiklərimi deyirəm. Ermənini də görmüşəm. Onların da qeyrətini görmüşəm, öz millətimizin də qeyrətini görmüşəm. Rus, erməni tərəfdən bir neçə millətlər döyüşürdü. Çox millətlər döyüşürdü. Ona görə ermənilər heç vaxt bizim əsgərlərlə
meydana çıxa bilməyib. Baş edə bilməz. Əlbəttə. Mümkün olan şey. İndi siz təsəvvür edin. Xocalı haqq hesabını yaratdılar. Xocalı haqq hesabını yaratdılar. Bunu niyə yaratdılar? Yaratdılar ki, bizim xalqın gözünü qırsınlar. Həmən faşist rolunu oynadılar. Faşistlik rolunu oynadılar. Almaniya, nimesi elə faşistlər deyirlər. Mən şəxsən onlara faşist demərəm. Elə faşist bizim Xocalıyı yaradanlardır. Onların o arxalarında duranlardır. Onlar eləyib, elə həmin o müddətdə, o 41-45-də də onlar yaradıb onları. Elə o nimeslərin də, o almanların da yani üstünə atıblar. Faşist onlardır. Ermənilər və ermənilərin arxasında duran havadarlarıdır. Faşist da olsalar, qurt da olsalar onların qarşısında dayanan Azərbaycanın ordusu var. Buyurun, davam edin. Sizin ürəyiniz doludur. Bugün boşaldın ürəyinizi. Elə mövzumuza uyğundur ki, bugün vətənpərvərlikdən danışırıq. Yəni ki, biz dostumuzu da tanımalıyıq, düşmənimizi də tanımalıyıq. Və vətəni necə sevmək lazımdır, onu da bilməliyik. Biz bugün olan deyirik. Bugün də o Xocalı soyqırımında bizim xalqın yəni vətənsevərliyini sonra əqidəsinlə ala bilmədilər. Çoxları, bəziləri o başqa-başqa o dövlətlərə, başqa dinlərə xidmət edənlər deyir ki, nə etdiniz? Düzdür, 20% torpaqlarımız getdi. Bir erməni almadı ki bunu. Bir neçə dövlətlər, Azərbaycan xalqını, Azərbaycan millətini, Azərbaycan dövlətini istəməyən dövlətlər düzdür, 20% torpağımızı işğal elədilər. Amma o demək deyil ki, hələ işğal olunur. Amma Azərbaycanın qeyrətli olanları tək başına 80% torpağı saxladılar və müdafiə elədilər. Bəli. Bugün də, yəni bizim bütün düşmənlərimiz, biz istəməyən düşmənlər bilsin ki, biz bugün də olsa, sabah da olsa, bir qarış olsa da torpaqlarımızı düşmənə verməyəcəyik, alacaq. Ona görə ki, Azərbaycanın özünün qeyrətli olanları var. Gör, bugün nə biz xoş gündə yaşayırıq. Allah təala bizə qismət eləyib. Mən istəyirəm ki, bizim Azərbaycan xalqının hər biri bu günə istifadə eləsin. Bizim vətənsevər, qeyrətli, namuslu, Ali Baş Komandan bəxş eləyib Allah bizə. Bəli. Vətənsevər, qeyrətli, namuslu, müdafiə naziri bəxş eləyib. Müqəddəs Allahım bizə. Bugün bizə güclü ordu bəxş eləyir. Barın, dinlə, gəlin birləşəyin, bir olağın. O xəyanət qəlblər var, onun üstündən bir xət çəkək, oraya bir şərbət tökək. Bir olaq, Azərbaycanımızı, xalqımızı, millətini, bütün tənilən torpaqlarımızı azad eləyək. Bizim bugün Ali Baş Komandanımızın istəyəyi budursa, biz niyə oturmuşuq? Biz niyə dayanmışıq? Biz sıralan qardaşlarımızla döyüş bölgəsinə getmişdik. Getdik, əskərlərlə görüşdük. İnanın, mən 10 il cavanlaşmışam. Aa, elədirsə, mən də aparın. Mən də cavanlıq eliksiri axtarıram. Mən 20 il cavanlaşmışam. Bəxtiyar bəyəm, gedəndə siz mən də aparın. Mən çox məmuniyyətlə gedərəm. İnanın ki, mən 10 il cavanlaşdım. Bəli. Mən bugün, yəni, hazıram. Seyrana biz gedəcəyik, onsuz da biz gedəcəyik. Mən də hazıram. Əsgərlərimizin arxasındayıq. Ali Baş Komandanın əmrini gözləyirik. Yol gəlik, qardaşımızla danışırıq. Bizim qırmızı bayraq ordenidir. O da qəhrəmanımızdır, canımız, yanımızdır. Azərbaycanda milli qəhrəmandan sonra ikinci bir şərəfli addır. Yəni, həqiqətən də o milli qəhrəmanlığa layiq olan oğullardandır. Biz o döyüş vaxtından tanıyırıq. Gəlik, biz hər gün, hər dəqiqə əskərlərimizin yanındayıq. Siz inanın ki, o əskərlər bugün düzdür. O əmir altındadırlar. Amma biz hər gecə Azərbaycan bir əskəri kimi o əmri gözləyirik, yatmırıq, gözləyirik ki, nəsə. Yəni, bizim xalqın hər biri olmalıdır. Dedik, vətənpərvərlik. Vətənpərvərlik, bilirsən, hər ailədə olmalıdır. Ailədən başlamalıdır. Bəli, siz təsəvvür edin. Bax, məsələn, nədən başlanmalıdır? Bax, nədən o körpə gözünü açıb, nə görməlidir? Körpə gözünü açanda bizim... Artıq anlayanda. Bəli, gözünü anlayanda. Biz hansı ki, bir məhlədə bir torpaq götürük, öp tikirik, ona hasar çəkirik. Bəli. Valideyn deyir ki, evladına, o hasardan çəri qonşunun töyüğünü qoyma keçə, danatını qoyma keçə və yaxud da hansısa bir düşməni qoyma keçə, düzdür.
Bizim özümüzün devletimizin hasarı var. Bəli. Niye başa salmalıyız? O devletimizin hasarını korumalıyız. Hansı ki qıraqdan bizi istemeyen bir devlete xidmət eləməməliyik, öz aləmizə xidmət eləməliyik. Vətənpərvərlik oradan başlayır. Biz bu formada başlamalıyıq vətənpərvərliyə. Öz devletimizi qormağı bacarmalıyıq. Bunu tapalım. Biz məktəblərdə görüşlər keçirməliyik. Keçirirsiniz mi? Keçiririk. Ama düzdür. Keçirilən yerler de var. Keçirilmeyenler de yok, var. Yok, məncə her her yerde var. Niyə görə deyirəm? Çox-çox üzr istəyirəm. Adi məktəblərə, bütün məktəblərə girəndə orada güşələr var ki, orada bizim güşələr qəhrəmanlarımızın, şəhidlərimizin şəkili, bizim Allah bayramımız. Yəni bu nə deməkdir? Biz siz niyə görə? Biz artıq ona baş əyib keçirik. Bəli, güşələr var. Bəli. Milli qəhrəmanlarımızın haqqında söhbət gedir. Tələbələrimizə sual verilir milli qəhrəmanlarımızın haqqında. Sual alınır. Amma burada elə bir şey var ki, sırf Qarabağ döyüşün içində iştirak eləyən qəhrəmanlarımız var, döyüşçülərimiz var. Bəli. Onları dəvət edib o tələbələrlə görüşdürmək lazımdır. Bayram ayda bir dəfə. Ayda bir dəfə. O tələbələrlə... Onu Seyim müəllim deyəcək görək varmı? Biraz sonra. Aha. Yəni, var. Amma bilirsiniz nə tərdi? Bə, narazı o, qaldığınız nədir? Narazı qaldığım odur ki, o hər məktəbdə keçirilmir. İntensiv eləmək lazım. İntensiv. Bəli, bəli, bəli. O da bizim boynumuza düşürək, onun məktəbi. Biz, bəli, bak, bugün biz Bərdədən gəlmişik. Düzdür. Bacım, biz bugün Bərdədən gəlmişik. Dəvət elədiyiz, vətənpərvəl mövzunda gələcək. Biz gəldik, düzdür. Düzdür. Bizim borcumuzdur, biz gəlməliyik. Təbii. Məktəblərə də o formada bizi dəvət eləməlidir. Biz öz borcumuzu yerinə yetirməliyik. Və müəllimlər öz borcunu yerinə yetirir. Tələbəsini vətənpərvər böyütməlidir. Ona görə ki, bizim hələ torpaqlarımız işğal altındadır. Biz onu azad eləyəndən sonra onu qorumaq lazım olacaq. Bəli. Biz pillə-pillə vətənpərvərləri daha da güclü yetişdirməliyik. Mübariz İbrahimovdan sonra bugün bizim görünən nə qədər igid əskərlərimiz əmələ gəldi. Qarabağ döyüşlərindən sonra Mübariz İbrahimov yetişdi. Gəldi, oldu Mübariz İbrahimov, bütün dünya meydan oxudu. Bəli. Düzdür. Düzdür. Bugün bizim indiki igid əskərlərimiz nə ki dünya? Dünyanı sirkəliyib. Bugünə sonra nə eləmək lazımdır? Bu meydan formada... oxuyan əski oğullar yetişdirmək lazımdır. Əlbəttə. Bəli. Əlbəttə. Bəli. Bəli. Bundan ötürü də, bundan ötürü də. Hüseyn müəllim cavab verəcək, nə eləmək lazımdır? Bir də kəlmə də deyim, o bəhra ürəyim doludur, az qalıb, onda boşaldım. Yox, hələ siz ürəyinizi boşaltmayın, çünki bizim hələ qabaqda çox vaxtımız var. Yəni, yavaş-yavaş deyəcəksiniz. Mən görürəm ki, Cəmal müəllimi sıxışdırmışıq orada, ürəyi doludur. İstəyirəm o da ürəyini boşaltsın, ancaq fikrinizi bitirin ondan sonra. Yəni, bugün hər kəs öz fikirlərini bölüşsün, danışsın. Buyurun. Bilirsən, boşluq yarada bilmərik biz. Təbii. Biz bugün o vətənpərvərliyi daha da gücləndirməliyik. Daha da gücləndirməliyik. Biz hər harda olursa olaq, ya xeyirdə, ya şəhərdə, ya çətinlikdə, ya azadlıqda. Vətənpərvərliyi yaşatmalıyıq. Ona görə ki, biz Azərbaycanlıyıq. Bizim o, Bəxtiyar Bəxtiyar müəllim dedi, qanımızda axır. O vətənpərvərlik, o qeyrət, o namus. Biz onu bugün məhv eləyə bilmərik. Biz Şah İsmayıl Xətainin nəvəsiyik. Bəli. Dünyaya yani, meydan oxumuş. Mərd oğullarımızın namusuna, qeyrətinə quzu kəsərəm. Ancaq fasilə imkan vermir ki, bu mövzunu bitirək. Çünki arada istəyir, hələ ki, bitirməyək insanlar ki, var ki, fasilə gözləsin. İnsanlar var ki, insanlar var ki, vətənpərvərlikdən ötür, vətənpərvərlik mövzunda, yəni vətənpərvər oğuldur ki, gedir döyüşür, canını fəda eləyir. Amma bizim içimizdə elə bir insanlar var ki, 5 manatından keçə bilmir. Varından keçə bilmir. Nə tərə ola bilir ki, vətən uğrunda insanlar var, gedir, öz canını fəda eləyir. Amma insanlar o bacarmırsan vətənpərvərlik, bacarmırsan müharibəni. Tək döyüşmək deyil də başqa bəli. Vətənin qarşısında hansı bəli, borçlarımız bəli. Var? Hər sahənin, onları açıqlayaraq mən bəli. Çox üzr istəyirəm, artıq fasilə məni gözləmir. Yəni qulağıma deyirlər ki, getmək lazımdır fasiləyə. Çox qısa fasiləmiz var. Fasilədən sonra bu gözəl insanlarla yenə də gözəl müzakirəmiz davam edəcək. Thank you.
галёв, как костра под душем таял уголёв. Были вёрсты, обгорелые вли, этот день мы приближали, как могли. Это день победы, порохом права. Это праздник сединой на висках. Всем победы, всем победы. Дни и ночи у мартыновских печей не смигала наша родина очей. Это день мы приближали, как могли. Это день победы, порохом права. Это праздник сединою на висках. Öz torpağı uğrunda döyüşməyə və ona xidmət etməyə borçludur. Bugün o qədər gözəl ifa edirsiniz ki, inandırım sizi, yəqin ki, hər kəs mənim səmimiyyətimə inanır. Fərqli, yəni o qədər fərqli ifa hər zaman gözəldir, ancaq xüsusi günlərdə xüsusi hazırlaşdığınıza görə çox sağ olun. Deyirəm ki, üzümü ağardısınız, bugün mən sizin əlinizdə bu musiqi alətlərini görmədim. Bax, inandırım, yəni ki, əlinizdə silah addımlamağınızı gördüm. Sözlərə görə mən bu mahnının əbəs yeri, yəni bu qədər mən mahnını çox sevirəm, bu marşı, musiqisi də, yəni həm də bir tərəfi də var ki, mənim bunu mahnını çox sevməyimin bir səbəbi də olur ki, mənim hər iki babalarım da, yəni bu Böyük Vətən müharibəsinin yaxından iştirakçısı olublar. Yəni bu mənə çox böyük fəxr hiss eləyir, bunu deyirəm mən. Mənim atam Qarabağdır, yəni əmim oğlu da, o da Qarabağ müharibəsində olub. Əsas bugün 9 may qələbə günü münasibəti ilə mən buradan orada iştirak edən, Böyük Vətən müharibəsində iştirak edən bütün hərbiçilərimizi
bayramını təbrik edirəm. Ölənlərə Allah rəhmət eləsin, qalanlara can sağlığı. Təbrik edirəm buradan ekran qarşısından. Çox sağ ol Mətləb. Təşəkkür edirəm. Elə ata-babanın da sənin kimi oğlu var, göz qabağındadır. Sizin təliminiz, tərbiyəniz, hərəkətiniz. Doğrudan da bilirsiniz ki, qısa müddətdir, qısa da deyinmək olmaz, artıq aylardır ki, bir yerdə işləyirik. Yəni, sizin haqqınızda o qədər gözəl rəylər, o qədər gözəl fikirlər söylənilir ki, hələ ki, sizə burada bizim ehtiyacımız var ki, gözəl musiqilərinizi ifa eləyəsiniz. Ancaq mən bilirəm ki, elə oğlanlardan danışırıq, heç bizim qonaqlarımız vurgulamırlar da ki, bizi kimi xanımlar da var Azərbaycan xalqının ki, biz hər zaman hazırıq, hələ ki, sizin arxanızda dayanmışıq, hər güclü kişinin arxasında bir qadın olmalıdır. Biz də bir mərd qadın kimi dayanmışıq, ancaq yeri gəlsə, biz də sizinlə bərabər o cəbhə bölgələrində, o döyüş bölgəsində addımlamağa hazır olan xanımlar. İnşallah, inşallah bu qələbə marşlarını Qarabağ. Əlbəttə ki, üzr istəyirəm, çox söz istəyirəm, davucə dayanam necə. Aha, dayanmayın. Bu igidlər də dünyaya gətən bir ana var. Bəli, qəhrəman analarımız var, bir qəhrəman oğullar da onu dünyaya gətirib. Analar olmasa, bunlar haradan dünyaya gələ bilər ki? Analar var, bəli, onları da dünyaya gətirib, onları böyüdən, onları bu tərbiyədə yetişdirən analar var. Mən bəyək də dedim, o bir dəfə biri gəlir Peyğəmbər s.ə.v-in yanına, deyir ki, mən öz övladımı tərbiyə etmək istəyirəm, sizin dediyiniz sözə gətirəcəm. Deyir ki, uşaq neçə yaşındadır ki, nə vaxt gətirim, deyir ki, nə qədərdir uşaq, deyir ki, təz anadan olub, deyir ki, gecikmişsiniz, uşaq ana bətnində tərbiyə olunmalıdır. Bəli. İndi görün də, indi burdan biz, yenə deyirəm, biz bu anaları unutmuruq ki. İndi mən inşallah analar haqqında yazdığım bir şeir də var, onu da deyəcəm. Çox gözəl. İndi qoy, indi hələ ki, Tarası qardaşımız, yəni Camal qardaşımız söhbət eləsin. Bizim Qarabağ uğrunda... Rizvan müəllim özü deyəcək nə lazımdır. Bizim Qarabağ uğrunda... Döyüşən qadınlarımız var. Yoldaşlarımız var. Əlinə silah alıb düşmənlə qabaq-qabağa döyüşürdü. Yaralarımızı döyüş bölgəsində çıxarıb, onu sağaldan bacılarımız var idi. Orada bizim elə bacılarımız var idi ki, şəhid olan şəhidə sarmanıb şəhid qardaş deyib ağlayırdı. Yəni ruh yüksəliyi verirdi bizə. Qəhrəman bizim əlbəttə qadınlarımız olub. Çox, neçələrin adlarını çəkə bilərik burada. Məsəl, var idi Nərminə xanım snapeyir ki, var idi Kəmalə xanım rembo-rembo deyirdilər, belə qanda yaşır hal-hazırda, ödü şəmkiri olub. Yəni, çox-çox qadınlarımız olub qəhrəman. Bəli, vurgulamalıyıq. Əlbəttə. Mətləb fikrini bizir istəyirəm, bitirərdin. Bəli, Yevlaqdan, Mingəçevirdən bu qaldın, bu mühərdən. Buyurun, buyurun. Haqqını alalım. Buyurun, estağfurullah, estağfurullah. Böyüsüz olmalıdır, buyur, ancaq fikrini bitirsin, hə, Mətləb. Tacı xanım, yəni deyirəm, inşallah bu qələbə marşlarını Qarabağımızda inşallah səsləndirik. Yəni orada daha yüksək ruhla ifa edərik bu ifaların. Çox sağ ol. Bakıdan zəngimiz var. Alo, sabahınız xeyir olsun. Alo. Abbasız xeyir olsun, gözəl xanım. Necəsiz? Çox sağ olun. Siz bu günləri yaxşı yıxsınız, necəsiniz? Çox sağ olun, Əlxan müəllim. Yaxşı olasınız. Buyurun, bayramınızı təbrik edirik bu arada. Çox sağ olun. Mən elə bilirəm ki, mən özüm Sovet dövlətinin vaxtında anadan olmuşam da. Bəli. O keçmişi itirən nadan olar. Mən onu heç vaxt itirə bilmərəm. Bugün Sovet İttifaqında yaşayan bütün, Sovet dövlətində doğulan bütün insanlar üçün ən böyük bayram idi. Bəli. Ən böyük bayram. Mənim çox yaxınlarım da müharibədə olub, polkovnik vəzifəsinə kimi gəlib çatıb, hətta qəhrəman da olub onların içərisində. Bəli. Bu yeganə verilişdir ki, hal-hazırda. Bax, bütün Azərbaycan kanalların içərisində ən çox xoşuma gələn bu saat bu oldu ki, rus dilində Pavela mahnısını oxuturduq. Çox sağ olun. Mən sizə çox dərin minnətdarlığımı bildirirəm ki, keçmişi unutmursunuz, bunu yadımıza salırsınız. Keçmişi unutan gələcəyi də olmaz, Gözəl xanım. Buyurun. Ona görə mən sizə böyük minnətdarım ki, qoy obursiydi kanallara da ara olsun ki, hələ bir dənə veriliş çıxardı bu ortalığa, amma keçmişdən, deməli bizim gözəl Sovet hökumətimizdən
Heç əsər əlamət, heç elə bir belə hökumət olmayıb. Olmaz axı, bu bilirsiniz, mənim çox ürək ağrısı ilə mən deyirəm bunu. Çox sağ olun, təşəkkür edirik zənginizə görə. Yaxşı ki, bugünü biz bu cür qeyd edirik, çünki siz bizə baxırsınız. Bir neçə yerdən ürəyinizcə veriliş olsaydı, onda siz məcbur halda başqa yerə baxa bilərdiniz. Çox sağ olun, diqqətinizə görə təşəkkür edirik ki, yəni bu cür razı halda sözlərinizi, fikirlərinizi bildirirsiniz bizim üçün. Biz də burada tamaşaçılar üçün çalışırıq. Belə yüksək, belə dəyərli, belə gözəl fikirlər alanda doğrudan da haradasa biz də fərəhlənirik. Biz də hiss edirik ki, vətənimiz üçün, xalqımız üçün nəysə bir şeylər edirik. Təşəkkür edirəm zənginizə görə, çox sağ olun. Allah ömür versin. Belə, deməli, Cəmal müəllim, mən sizin də fikirlərinizi alım. Sizin fikirlərinizi aldıqdan sonra artıq keçək görək, bu elə vətənə bizim borcumuz tək əlimizə silah alıb döyüşməkdən mi asılıdır? Yoxsa başqa bir xidmətlər də var ki, hər bir azərbaycanlının borcudur ki, bu xidmətləri də vətən uğrunda yerinə yetirməlidir. Buyurun. Öncə mən sizi salamlayıram. Çox sağ olun. Bütün Azərbaycan xalqını böyük gün münasibəti ilə. Vətənpərvərlik hər bir ailədə, hər bir yerdə olmalıdır. Bəli. Vətənpərvərlik insan özünün qanından gəlməlidir. Öz qanından. Mən 1989-cu ildə Keçmiş SSR əsgərliyində oldum. 91-də gəldim. 91-də gələndə mən televizorda xanımın çıxışına qulaq astım. Dedi ki, mən həyat yoldaşımla müharibəyə gedirəm. Qeyrətiniz olsun, durmayın. Mən gənc oğlan, əsgərdən gəlmişəm. Mən həmən gündən evimdən çıxdım. Bizim qadınlarımızda da qeyrət var, kişilərimizdə də. O vaxt da olub, indi də var. Bəli. Erməni erməni deyir. Erməni mən valla, öbür demə zorlu uşaq deyir, erməni belə, erməni elə. Deyirəm, valla o erməni, o doyşandır. Niyə? Ən zəif heyvanlar içində doyuşandı, tutan kimi ürək partlayır. Ermənilər bizim qabağımızda çox qaçıb. 92-dən 96-dən mən xidmətdə olmuşam. Çox qaçıblar. Ermənilər qurban olsun olduğuna. Böyündə. Həmə biz onları qurban eləyəcəyik. Nə tələyəcəyik? Onları qurban yox, onları mundar eləyəcəyik. Təbii. Ona görə ki, onlar bizim torpağımıza girirlər, onlara dəstək verirlər. Onlar elə bir göz güclərinə gəlirlər. Yox. Həmən ermənilər, həmən insanlara. Qəhrəmanlarımız 41-45-də, bunu bütün dünya bilir ki, Azərbaycan qəhrəmanları bütün dünya meydan oxuyur. Müxalifdən belə, o birisi, bu birisi, nə kimlər? Bəli. Yəni, mən oxumamışam orta məktəbi, ona görə bir loru gedirəm. Hələ bizim orta məktəbi tam bitirməmiş bu cür qəhrəmanlarımız var. Bəli. Gör indi, ay... Oxusalar nə olar? Maşallah, siz oxumamış alimsiz belə götürəndə. Böyünləri, böyünləri. Mənim özüm bu deyə əsgərsi var, zanda gözü. Geymində. Bəli, özək paslayanı mən cəfə bölgələrində olulam, əsgərlərimizlə, zabitlərimizlə. Böyünmən bir şey bilirəm, Ali Baş komandanın əmrini. Böyünləri, komandanı versin. Mən bunu efir vasitəsindən demirəm, mənim tanıyanlar hamısı bilir. Mən həmən deyək oradayam. Ona görə ki, bizim... Mən özüm, öz anamı, bacımı qoruya bilmirəmsə, başqasını qormamağa lazımdır. Bütün Azərbaycan xalqı, bütün Azərbaycan xalqı qalmalıdır bir yerdə, dəstək olmalıyıq. Ali Baş komandanımıza əmri gözləməliyik. Əmri gözləyirik, sadəcə qalxmışıq, hər kəs hazırlədik. Demirəm, qalmamışıq. Əmri gözləyirik ki, həmən an orada olaq. Bəyək dedim, erməni mən valla doğuşan kimi qəbul edirəm. Doğuşan əməli başlayıq. Ən incə əhlədi heyvanların içində doyuşan tutan kimi bilirsiniz? Bizdən cildi repartı, bu ondan da pisi. Onların kökü var, kəsəyə. Hə. Vətənpərvərlikdən. Köklərini də araşdırdıq. Kəsəyə. Bəli. Çox vaxtınızı aparmayacağım. Bizə xoşdur, vaxtımızı aparmırsınız. Ancaq bugün qəhrəmanlıqdan danışırıq. Siz gəlib elə bir murdar məxluqların adını burada hallandırırsınız ki, onlar bizim üçün heçdir. Səhər-səhər, yəni ki, gəlin özümüzdən danışaq, qəhrəmanlığımızdan danışaq, igidliyimizdən danışaq, mərdliyimizdən danışaq. Yəni, buyurun, davam edin. İmkan verirəm kimi danışasınız. Böyükçü kimi deyim. Biz qəhrəmanımızın özümüz haqqında danışmalıdır. Bizim haqqımızda danışmalıdır. Nətər İbrahim Mübaridov. Bəli. Bütün dünyada deyilədir. Rusiyanın prezidenti qayıtdı ki, Rembo Rombe deyirdilər, kinolarda görmüşüm, bu Azərbaycanda yetişib işləndimə.
Bu öyle böyle şey diyor. Canlı efsane. Canlı efsanedir bu. Bəli. Yani bütün dünya bilir bizim bu kahramanlığımızı da bilir, korkaklığımızı da bilir. Bilirler ki biz korkak değiliz, biz... Merdik, merdaneyik. Merdik, merdaneyik, özel olacaq da. Desteyleyenler özel yakışı bilir. Ki bu onların da, bunların zadı değil. Bizim göydə Allah, yerdə də qəhrəman oğullarımız, Ali Baş Komandanımız var. Yəni belə götürəndə bizim də dəstəyimiz budur. Ən böyük dəstək də elə bizimdir, mən belə düşünürəm. Yəni mən bu qədər danışam. Bu qədər, çox sağ olun, çox sağ olun. Buyurun, Bəxtiyar mən. Mən demək istəyirəm, mən bir çağırış edirəm də, yəni öz xalqıma. Aha, buyurun. Deyir, gəl silaha sarılaq, geyək əsgər libasın, əzək düşmənin başın, alaq torpaq qisasın. Çox uzun uzadı, mən elə bunu çağırışım bir, nəsə deyərlər bir. Lozunq kimi də, Rusdan çıxsa da belə şey kimi bir... Elə az dediniz, öz dediniz. Bəli, indi mən yenə deyim, siz bəyəqlərim dediniz analar haqqında, anaları, qadınları unutmaq olmaz. Çünki hər bir bəyəq siz gözəl danışdınız ki, hər bir möhkəm bir dövlət, arzə bir dövlət quruluşun, onu nə də deyirlər, deyirləri, onun da arxasında bir qadın dayanır. Bəli. Stimul verir. Anaların haqqına girmək olmaz, anaları, hətta Peyğəmbərimiz belə, onlar ən uca bir... Məqama qaldır, necə deyibdir, cənnət anaların ayaq altındadır. Mən də ona bir nəzmə yazmışam, yazmışam ki, belə buyurmuşdu Həzrəti Muhammed, anaların ayaq altındadır cənnət. Nə qədər etsək də onlara xidmət, yenə var boynumuza böyük bir minnət. Cənnəti qazanmağa siz də tələsin, anaların yolunda qurbanlar kəsin. Anadan əziz dünyada kim var, ananın üstündə yarpaq dəkəsin. Deyirlər, hər kəsin anası vardır. Anası olanlar nə bəxtiyardır. Ananın qədrini sağ ikən bilin. Anasız bu dünya söyüx məzardır. Ay ana, ay ana qurban adına, hər zaman düşürsən mənim yadıma. Ay ana, ay ana qurban ruhuna, gecələr mehmansan şirin yuxuma. Ana sevgisi sonsuz bir ümman. Qəlbində səslənir lailası hər anı. Nə tez tərk edib getdin bizləri. Mən yetim qalmışam sən gedən anına. Ay ana, ay ana qurban adına, hər zaman düşürsən mənim yadıma. Ay ana, ay ana qurban ruhuna, gecələr mehmansan şirin yuxuma. Ananın haqqına girmək. Çox sağ olun, Bəxtiyar mənim. Çox gözəl, doğrudan da bax, əbəs yerə də deməyiblər ki, ana vətən. Bəli, bəli. Siz elə gözəl misralarla söylədiniz ki onu. Ana dili. Bəli. Ana vətən, ana torpaq. Ana vətən, ana torpaq. Yəni hamısı ananın adından bağlıdır. Ananın adından bağlıdır. Ana da müqəddəsdir. Bəli. Necə ki, anamızı əzizləyirik, anamız haqqında bu cür fikirləşik, deməli, vətənimizi də siz oğullar elə ana kimi qorumalısınız, qoruyursunuz. Deyir, analar 9 ay mənim bətnində, 3 yaşına kimisə qoynunda, ölünən kimi də deyir, ürəyində deyir, bəs saxlayır. Belə-belə əbəs yerə deyilmiş. İsmail müəllim, mən bu cür ər oğullarımıza baxanda doğrudan da, bax, tam səmimi deyirəm ki, əlimə silah götürüb, yəni o cəbhəyə getməyə hazır bir xanımam. Siz hansı hisslər keçirirsiniz? Bax, bugün mən baxıram ki, sakit dayanmışsınız, ancaq sizin gözünüzdə elə bir gözəl təbəssüm var ki, işıq saçırsınız bugün burada. Mən düşünürəm ki, yəqin ki, bu cür, yəni ki, yetişən mərd oğulların ətrafında oturmaq bugün sizin üçün nə deməkdir? Onu siz deyəcəksiniz. Valla, mən onu açıqlayım. Bu hadisələrlə maraqlar 1992-ci ildən, 91-dən götürəndə bu hadisənin içindəyəm. Qardaşım dedi ki, 8-ci sinifi qutarmışam. Ali savadım yoxdur. Orta təhsilliyəm. Mətəmam. Döyüşdən, döyüşə, komandirlikdən, kiçik komandirlikdən, böyük komandirə kimi gəlib çıxmışam. Bu qardaşlar da döyüşdə tanış olmuşam. Bəli. Hamısını. Döyüşdə qazanmışam. Valla, nə deyim, mən bularla bara vardı. Başqa vaxtlarda həmişə döyüş zonasında olmuşam. Gedirəm də, gəlirəm də. Bu yaxınlarda adını çəkməyəcəm. Özüm Görünboyluyam, elə Görünboyda da bir döyüş nöqtəsi var, elə orada da oldum. Uşaqlarla da görüşdük, hadisələrlə ələ qədər baxdıq. Deyilən kimi, Ali Baş Komandanın yanındayıq, əmrini gözləyirik. Haçan desələr, 65 yaşım var, ona aid deyilir. Allah ömür versin. Mən döyüş zonasında komandir kimi də olmasam, arxa cəbhədəki kimi olanın yanındayım. Qulluqda hazıram o yoldaşlarımın, həmişə hazıram.
Allah həmişə sülh yaratsın, sülh olsun İnşallah. Ki, həmişə toyda, bayramda, şən günlərdə görüşək. Yəni, bu cür, məsəl üçün, gözəl hadisələri müzakirə eləyək, ancaq tarixdən qaçmaq olmaz. Bu var, yəni varsa da biz bunu qeyd etməliyik, biz qeyd etməliyik ki, əgər biz bugün cəhpə bölgəsində deyiliksə, biz arxa cəhpədə isə, biz deyəndə sizi nəzərdə tuturam. Yəni ki, həmişə hazır vəziyyətdə olan bizim bu cür mərd oğullarımız var, bunu da, yəni bütün Azərbaycan xalqı göstərdi bir neçə vaxt bundan az vaxt ərzində olan hadisələrdə. Yəni, bütün xaricdə yaşayan bizim həm vətənlərimiz, Azərbaycanlarımız ayağa qalxdı. Onlar döyüşə hazır olduqlarını göstərdilər ki, bir əmir yetər ki, biz xarici ölkədən gəlib öz vətənimizi, biz harada yaşayırıqsa yaşayaq, bizim bir vətənimiz, bizim bir torpağımız var. O da Azərbaycandır. Yəni, doğrudan çox sevindirici haldır ki, 65 yaşında bizim bu cür qəhrəman, igid, yəni örnək, nümunə götürdüyümüz bir axsaqqalımız buradadırsa, bizim kiçik, yəni kiçik yaşlı uşaqlarımız var ki, onlar inandırım sizi, nə isə bir kiçik hadisələr olanda əllərində silah, Allah onları heç böyüyəndə əllərində hərbi xidmətdə olsunlar, yəni ki, belə düşmən qarşına çıxarmasınlar, hər şey düzəlsin, sülh olsun, əminəmanlıq olsun, belə şeyləri özümüzə arzulamayaq, ancaq İnsan hər şeyə hazır olmalıdır, qadir olmalıdır. Bəli. Biz də hazır bir xalqıq. Belə. Buyurun, Hüseyin müəllim. Doğrudan da bu gün çox demək möhtəşəm bir gündə bu proqram davam eləyir. Belə bir filosofların belə bir deyimi var. Əbədi sülh istəyirsənsə müharibəyə hazır olmalısan. Bəli. Yəni onun üçün də bizim hər bir demək vətəndaşımız İstər alimimiz, istər o belə deyək, o dediyimiz kimi o körpəmiz, məktəblimiz və digər demək ki, qrupda olan insanlarımız belə bir döyüşən ruhu özündə demək ki, hazırlamalıdır və həmişə dövləti, xalqı qorumaq o demək üçün belə deyək, mübarizə əzmi göstərməlidir. Təbii ki, Hüseyin, mən çox üzr istəyirəm. Bu xidməti necə yerinə yetirməliyik? Bizim fasiləmiz var, fasilədən sonra deyərsiniz. Çox qısa fasiləmiz var. Fasilədən sonra bizim bu maraqlı qonaqlarımızla söhbətimiz davam edəcək. Возьми.
горе навстречу им в детские сказки, на синих ладонях несет корабли. О, море, море, вместе с собой, с собой. О, море, море, преданным скалам, ты ненадолго подаришь прибой. Təşəkkür eləyirəm. Bir təşəkkürüm də var. Bu da ağ çiçəyimə olacaq ki, bugün bayram münasibəti ilə mənim üçün hər zaman olduğu kimi çox gözəl bir çiçək gətiriblər. Əgər siz də bu cür çiçəkləri, bax, bugünkü gündə kiməsə hədiyə etmək istəyirsinizsə, onda Gəncə şəhər Şeyx Vahidin 35-də yerləşən Ağ Çiçəyim Gül Salonuna gedə bilərsiniz. Orada tək çiçəkləri deyil, hədiyəlik aksesuarları, dekorativ bitkiləri də əldə eləyə bilərsiniz. Hətta sifariş verib kimin üçünsə həmin çiçəkləri göndərə də bilərsiniz bu telefon nömrələri vasitəsilə. 022 256 46 56 055 155 16 00 055 585 16 00. Vətənpərvərlik mövzusu haqqında qonaqlarımızın fikirlərini biraz sonra yenə səsləndirəcəyik. Onlar öz fikirlərini söyləyəcəklər, ancaq gərək ənənəmizi pozmayaq. Çünki bizim daimi tamaşaçılarımız yəqin gözləyirlər ki, görəsən bugün hansı meyvə tərkibli, vitaminli kokteyl hazırlayıb reseptini verəcəyik. Deyirəm, mən keçim kokteylimizi hazırlayım, sonra qonaqlarımızla şirin-şirin söhbətimiz davam edər. Götürük 2 ədəd alma, 2 ədəd portağal, 1 ədəd banan. Bunları şirəsi lazım olan meyvənin, yəni portağalın şirəsini çıxarırıq, almanın şirəsini çıxarırıq, blendera bananı əlavə edəcəyik, üzərinə meyvə şirələrimizi qarışdırdıqdan sonra bizim ləzzətli kokteylimiz alınacaq. Deməm, sizin fikrinizdə qalmışdıq. Düşürəm ki, elə mövzumuz bu idi ki, söhbətimiz bundan gedirdi ki, mən vətən üçün nə edirəm və nə edə bilərəm. Buyurun, davam eləyək. Mən yenə fikirlərimi davam elətdirmək istəyirəm. Mən bugün sizin və tamaşaçıların qarşısında keçmiş döyüşçü və tarixçi alim kimi çıxış edirəm. Və istər-istəməz son günlərin hadisələrindən təbii ki, yoldaşlarımız danışdı və mən də o fikirləri qüvvətləndirmək və bütövlükdə hər birimizin üzərinə nələr düşür bu günlərdə onları sizinlə yenə bölüşmək istəyərdim. Çox gözəl. Əlbəttə ki,
belə bir deyim var. Vətən ümumiyyətlə biz qeyd etdik, ailədən, körpə demək yaşlarımızdan, məktəbdən başlayır. Amma belə bir məsələ var. Bəs ailədə nələr eləməliyik? Məktəblərdə, bağçalarda nələr eləməliyik ki, vətənpərvərlik hissi elə həmin dövrdən hopsun uşaqlarımızın, balalarımızın ruhuna, damarlarına. Məsələ burasındadır ki, demək, təbii ki, musiqi notlarımız bizə imkan verir ki, demək, körpələrimiz bu dünyanı artıq dərk etdikcə onlara vətən haqqında nəğmələri öyrədək. Və eyni zamanda ilk olaraq himnimizi başa salaq və himnimizdəki vətənpərvərlik duyğularının nədən ibarət olduğunu anladaq. Daha sonra marşlarımız var, əsgər marşlarımız, onları öyrətmək lazımdır. Daha sonra Azərbaycanın bayrağı var, bayrağımızdakı rənglərin belə deyək ki, mənalarını dərk etdirməliyik. Və daha sonra isə məktəbli yaşlarımızda Şahin oyunları var, Cəsurlar oyunu var ki, onları daha da inkişaf etdirməliyik. Mən açıq deyim ki, son günlər elə 4 günlük müharibənin o getdiyi, əməliyyatların getdiyi günlərdə ayrı-ayrı elə məktəblərdə də oldu və məktəblərdə demək olar ki, tələbələrimizlə bir yerdə idik. Və ümumiyyətlə deyərdim ki, şəhərimizin bütün məktəblərində belə bir demək, duyğular artıq mövcuddur ki, vətənpərvərlik hissi tam hakim kəsilibdir ki, bugün məktəbli yaşımızda olan insanlar tam səfərbər ola bilər. Yəni, bu saat hazırdır ki, onlar cəbhənin bütün nöqtələrində erməni demək, mənfurlara qarşı mübarizə aparsınlar. Bunu açıq deyək ki, son günlərin hadisəsi tamamilə təsdiq etdi. Bəli. Amma bir məsələni mən qeyd edərdim. 20 ildən artıq danışıqlar gedir, bu hər birimizə məlumdur. Və bu danışıqların nəticəsi olaraq Azərbaycan xalqı nə isə gözləyirdi. Və gözləyirdi ki, hansısa bir nöqtə, hansısa bir zaman gəlib çatacaqdır ki, xalq özünün bu illərdə gücləndiyini, dövlətimizin nəyə qadir olduğunu demək göstərməlidir. Bunu həmin o döyüşlər günü biz gördük və eyni zamanda orada bir şeyin də şahid olduq ki, istər Tərtər bölgəsində, istər Goranboy bölgəsində olan kəndlərimizdə insanlar öz torpaqlarını qoyub hansısa yerə getmədilər. Bəli. Qadınlı, uşaqlı, ahıllı, hamı demək vətən uğrunda vuruşmaq istədiyini, candan keçmək istədiyini artıq bəyan eləmişdi. Bu erməni rəhbərliyini doğrudan da qorxuya saldı. Yəni onlar belə bir şeyi gözləmirdilər. Onlar elə düşünürdülər ki, vaxtilə 90-cı illərin əvvəllərində vahid ordumuzun, komandanlığımızın olmadığı demək aylarda o itirdiklərimizi yenə itirəcəyik. Amma məlum oldu ki, yox. Belə bir hal artıq keçmişdə qalıbdır. Və ona görə də belə bir sual ümumiyyətlə hər birimizi düşündürməlidir. Bugün dünyada nə qədər erməni var? Və dünya azərbaycanlıları nə qədərdir? Əgər dünya azərbaycanlıların sayı 50 milyondan çoxdursa, bütövlükdə biz götürsək, dünyadakı ermənilərin sayı yalnız Azərbaycan Respublikasındakı əhalinin sayına bərabərdirsə, biz nəyə görə ermənidən çəkinməliyik? Yəni, bu artıq hər birimizi düşündürməlidir ki, əgər bugün erməni demək, ordusu, yaxud da belə deyək, bütün Ermənistan Azərbaycan dövləti ilə, Azərbaycan xalqı ilə qarşılaşa bilmirsə, o havadar axtarırsa, özünün başqa digər demək, dünyanın demək, ayrı-ayrı ölkələrində özünə havadarlar ordu və başqa muzlu əsgər və zabitlər çağırışı edirsə, bu o deməkdir ki, erməni ordusu zəifdir. Erməni ordusu heç və Azərbaycan ordusu qarşısında tab gətirə bilməz. Yəni, o artıq kömək istəmək məcburiyyətindədir. Amma dünya da haqqın, ədalətin bugün çatdığını artıq bilir və Azərbaycan xalqına təbii ki, öz dəstəyini verir. Məsələ, mən çox-çox üzr istəyirəm. Hüseyin, bizim Bakıdan zəngimiz var. Tamaşaçımızı qoşaq, fikrinizi unutmayın, davam edəcəyik. Alo, sabahınız xeyir olsun. Alo. Sabahınız xeyir. Xoş gördük. Necəsiz? Çox sağ olun. Siz necəsiz, xanım? Çox sağ olun. Bayramınızı təbrik eləyirik. Sizi ilə bahəm, bütün müharibə iştirakçılarını, bütün vətənpərvər insanların hamısını bayramını təbrik eləyirəm. Çox sağ olun. Orada əyləşən mənim qardaşlarımdır, Rizvan. Bizim kəndçilərimizdir. Yəqin ki,
tanıyar Sənubər xanım. Sənubər xanımdır. Bəli, şairə jurnalist, bəli. Mən onları salamlayıram. Çox sağ olun. Bu qələbə sevincini Rizvan çox gözəl bilir. Yəni mənim atam da böyük vətən müharibəsi veteranı olub. Qardaşım da şəhid olub, Allah rəhmət eləsin. Ruhları şad olsun. Bütün vətənpərvər oğulları salamlayıram. Yəni biz onların arxasında döyüşkən Azərbaycan xanımları kimi, Nigarı, Həzəri kimi dayanmışıq. İnşallah vaxt gələcək ki, bizim Qarabağ müharibəsindəki qələbəmizin il dönümlərini birlikdə qeyd eləyəcəyik inşallah. İnşallah. Çox sağ olun xanım. Sizə də təşəkkür eləyirik. Çox sağ olun, təşəkkür eləyirik zənginizə görə. Bəli. Atası müharibə veteranı olub, özü çox qəhrəman kişilərdən olub. Qardaşı şəhid oldu. Şəhidlik adı zirvəsinə ucaldı. Sənubər xanımın özü həqiqi də bizim qeyrətli Həcər xanımlarımızdandır. Təşəkkür edirəm Sənubər xanım. Çox sağ olun. Çox sağ olun. Doğrudan da diqqətinizə görə çox sağ olun. Vaxtınızı ayırdınız. Yəni bilirəm ki tamaşaçılarımız, yəni bizi izləyən çoxdur. Yəni yazırlar Facebook səhifəmizdə əlaqə saxlayırlar, Instagram səhifəmizdə əlaqə saxlayırlar, gözəl fikirlərini bildirirlər. Yəni dəyər verirlər verilişimizə. Buna görə çox sağ olun. Ancaq vaxtınızı ayırıb da zəhv vurursunuzsa bunun üçün xüsusi çox sağ olun ki, yəni ki, ən azından ola bilsin ki, yəni çox bizim tamaşaçılarımız var, ürəyindən keçir zəif vurmaq. Vuranlar da sağ olsun, vurmayanlar da sağ olsun, ən azından diqqətdə saxlayırsınız. Təşəkkürlər. Buyurun, Sevməm. Təbii ki, bu zənglər onu göstərir ki, bugün bizi dinləyən, bizi seyr edən çox saylı tamaşaçılar var. Bəli. Və bu da Azərbaycan xalqının vətənpərvərliyinin bir nümunəsidir. Bəli. Və belə bir fikrimə xüsusi qeyd eləmək istəyərdim. Azərbaycan dövləti məlum olduğu kimi 90-cı illərin ortalarından etibarən yeni bir mərhələyə qədəm qoydu. Yəni müstəqilliyimiz tarixində ulu öndərimizin demək hakimiyyəti, yenidən hakimiyyəti dövrü başlandı. Ulu öndərimiz demək elə onun da 93 illik yubiley günlərinə təsadüf edir bizim bu söhbətlərimizdə. Bəli. Sabah demək onu da demək biz qeyd eləyirik, eləyəcəyik. İnşallah. Və vətənçilik ideologiyasını, yəni xüsusilə mən deyərdim Azərbaycançılıq ideologiyasını. Azərbaycan xalqına yeni bir ideoloji məfhum kimi gətirdi. Və bu nə demək oldu? Bu o demək oldu ki, hər bir dünya azərbaycanlısı hansı bölgədə, hansı ölkədə yaşamağından asılı olmayaraq unutmamalıdır ki, onun Azərbaycan kimi dövləti var. Yəni dünyada Azərbaycan dövləti var. Yəni elə xalqlar var ki, onlar dövlət yaratmaq üçün uzun illər mübarizə aparırlar. İstər demək burada demək Asiya xalqlarını, Afrika xalqlarından da nümunələr gətirmək olar. Amma Azərbaycan xalqının 90-cı illərdəki üstünlüyü o oldu ki, qısa bir dövr ərzində, 5-6 il ərzində apardığı mübarizə ilə göstərdi ki, o müstəqil dövlət ola bilər. Yəni, Rusiyadan asılı olmadan da müstəqil dövlət kimi öz mövcudluğunu təmin edə bilər. Bugün ali məktəblərdə vətənpərvərlik mövzusu kifayət qədər geniş təbliğ olunur. İstər demək Azərbaycanın milli qəhrəmanları Mübariz İbrahimovun, Etibar İsmailovun, Əlif Hacıyevin kimi qəhrəmanların döyüş yolu təbliğ olunur. Və onların döyüş yollarından müxtəlif demək səbkilərdə, müxtəlif mövzularda demək əsərlər yazılır. Deyək ki, elmi işlər demək yazılır, təqdim olunur. Humanitar elmlər kafedrasının həm də fakültəsinin bir əməkdaşı kimi onu deyə bilərəm ki, tarix coğrafiya fakültəsində bu iş yüksək səviyyədə təşkil olunubdur. Demək olar ki, bütün tədbirlərin önündəyik. Yəni şəhərdə, respublikada istənilən demək tədbirdə Azərbaycan xalqı ilə həmrəyliyimizi ifadə edirik. Elə son günlərin hadisələrində də şəhərimizdə keçirilən demək tədbirlərdə istərsə də döyüşçü yoldaşlarımıza müxtəlif deyək ki, maddi mənəvi dəstəyin demək təmin edilməsində kifayət qədər fədakarlıq göstərmişik və bu gün də davam edir. Mən hətta bir məsələni deyərdim. Bir dəfə
tələbələrimizdən birinə dedim ki, bizim qəhrəmanlarımız, təbii Cavanşirimiz, Babəkimiz, Koroğlumuz, yəni orta əsrlərdə böyük qəhrəmanlarımız var. Onların nəsilləri də İkinci Dünya müharibəsində Həzə Aslanov, İsrafil Məmmədov, Gəray Əsədov, Əhmədiyyə Cəbrailov kimi böyük qəhrəmanlarımız var, Mehdi Hüseynzadə xüsusilə. Yəni, bunlar Avropa müqavimət hərəkətində böyük fədakarlıq göstərilmiş qəhrəmanlardır. Onların nəsilləri də bugünkü bizləri, bugünkü torpaqlarımız uğrunda mübarizə aparan, istər şəhid olan qəhrəmanlarımız, istərsə də bugün öz döyüş fəaliyyətini davam etdirən qəhrəmanlarımız var ki, bunlar haqqında nə deyə bilərsiniz? Tələbələrdən biri dedi ki, mən Etibar İsmailov haqqında yazmaq istəyirəm. Bəli. O Etibar İsmailovdur ki, 1994-cü ildə son nəfəsinə qədər erməni döyüşçülərini məhv etmək üçün həm döyüş yoldaşlarını xilas edibdir, həm də eyni zamanda çoxlu sayda döyüş tanklarını, erməni tanklarını məhv edərək və sonda ölümün gözünə dik baxaraq şəhidlik zirvəsinə yüksəlibdir. Və onun şəhidliyi ulu öndərimiz tərəfindən yüksək dəyərləndirilibdir elə o dövrdə və onun əsəri doğrudan da yazdı və bu əsər demək olar ki, bütün fakültədə ən yüksək yerə layiq bilindi. Demək istəyirəm ki, bugün tələbələrimizdə bu ruh yüksəkliyini biz təmin edirik və eyni zamanda elə öz döyüş yolumuzda bir nümunədir onlar üçün. Yəni, bu baxımdan da demək ki, onların qəlbində belə bir ruhu biz yaşatmaqdayıq. Ümumiyyətlə, biz bugündən sonra bəs nələri eləməliyik ki, bugün torpaqlarımız... Xidmətlərimiz, bəli, yəni tək silah götürməklə iş keçmir. İş keçmir, bəli. Bütün fəaliyyət növlərimizdə öz yerimizdə layiqincə xidmət etməliyik. İstər pedagoji sahədə, istər tibb sahəsində, istər jurnalistika sahəsində, istərsə də digər deyək ki, diplomatiya sahəsində, bütün sferalarda çalışan insanlarımız yalnız və yalnız bir şey haqqında düşünməlidir. Yalnız vətən haqqında, yalnız vətənin inkişafı haqqında, istər hərbi, istər sosial, iqtisadi, siyasi yönümdən inkişafı haqqında düşünməlidir. Mən bir Amerika prezidentinin, yəni çox mütərəqqi bir dövlət xadiminin, Kennedy-nin belə bir fikrini qeyd eləmək istəyirəm. Aha. O deyirdi ki, 60-cı illərdə, belə bir sualı həmişə mən özümə verirəm. Mən vətən üçün nə etmişəm? Yəni, vətən mənə nə edib yox. Mən vətən üçün nə etmişəm? Bu gündə hər birimizdə o suallar verilirsə, təbii ki, bu suallar verilir və ona da cavab verilir. Bunu heç kim dana bilməz. Yenə deyirəm, artıq son günlər hadisəsi bunu tamamilə sübut edibdir. Yəni, burada artıq narazı qalacağımız bir şey yoxdur. Çünki hər birimiz hazırıq artıq buna. Təbii. Hətta müxtəlif ölkələrdən gələn dəstək də sübut elədi ki, sübut elədi, bəli. Azərbaycan artıq kifayət qədər yekdil, kifayət qədər qəhrəman xalqdır və onun apardığı iş, apardığı mübarizə ədalətlidir və yaxın gələcəkdə erməni ordusunu məhv etməyə gücümüz çatacaqdır. Və bir məsələni deyim, ümumiyyətlə, beynəlxalq hüquq tam Azərbaycan xalqının tərəfindədir. Yəni, istər BMT nizamnaməsinin 25-ci, 51-ci maddələri. Yəni, o maddələr ki, hər bir dövlət özünün müstəqilliyini qorumağa qadirdir və BMT-nin qəbul etdiyi qətnamələr məcburidir. Yəni, bu baxımdan artıq Birləşmiş Millətlər Təşkilatının rəhbərliyi də etiraf edir ki, Azərbaycan dövləti haqq uğruna mübarizə aparır. Yəni, Ermənistanın bugün Qarabağda torpağı yoxdur. Yəni, Ermənistana vaxtı ilə o kiçik qərbi Azərbaycan arası ona görə, yəni onlar üçün biz sığınacaq olaraq verildi ki, onlar burada sakitcə yaşasınlar və onlar, belə deyək ki, qaçqınçılıqdan artıq uzaq olsunlar. Əslində, onların Cənubi Qafqazda torpaqları yoxdur. Qaldı ki, digər torpaqlarımıza onlar ümumiyyətlə ölkə prezidentimizin, ulu öndərimizin varisi və Azərbaycan xalqına bəxşi İlham Əliyevin dediyi kimi, onlar ölkəmizin bütün torpaqlarını tərk etməlidirlər. Yəni, torpaqlarımızın ərazi bütövlüyü danışıq mövzusu olmalı deyil. Yəni, bu danışıqlar artıq, belə deyək ki, Ermənistan rəhbərliyi ilə heç bir effekt vermirsə, real olaraq vermir. Biz onların havadarları ilə, yəni onları himayə edən dövlət xadimləri ilə birbaşa təmasda olub və birbaşa Azərbaycan həqiqətini qoymalıyıq, artıq qoymaqdayıq da onu qeyd edeyim. Çünki fakt olaraq AKP-nin nümayəndələri artıq etiraf edirlər ki, artıq başqa çıxış yolları da yoxdur. Etiraf edirlər ki, bu Azərbaycan torpağıdır. Bu, əgər Azərbaycan torpağının
müstəqilliyi və bütövlüyü təmin olunmursa, onda o deməkdir ki, beynəlxalq hüquq yoxdur. Yəni bu hüququ dünya universitetlərində tədris eləməyə mənası yoxdur. Hı-hı. Yeni beynəlxalq hüquq hazırlanmalıdır. Yeni beynəlxalq hüquqa dair əsərlər yazılmalıdır. Hı-hı. Bunu dövlət xadimləri, dünyanın ən aparıcı dövlət xadimlərinin rəhbərləri artıq bilir. Hı-hı. Və ona görə mən bəli, çox üzr istəyirəm. Ən maraqlı yerdə həmişə fasilə olur. Hə, fasilədən sonra yenə faktlarla danışarsınız. Artıq bizim qonaqlarımız gözəl dəyərli fikirlərini bildilər faktlarla. Faktlara yanaşmaq artıq sizin borcunuzdur. Çox qısa fasiləmiz olacaq. Fasilədən sonra isə qaldığımız yerdən davam edəcəyik. Düşmene. Marş ileri, hey marş ileri.
Azərbaycan əskəri dönməz geri, hey dönməz geri Azərbaycan əskəri Maşirəli, hey maşirəli Azərbaycan əskəri dönməz geri, hey dönməz geri Azərbaycan əskəri Maşirəli, hey maşirəli Azərbaycan əskəri Dönməz geri, hey dönməz geri Azərbaycan əskəri Sağ olun, təşəkkürlər bütün hərbi xidmətdə olan bütün hərbiçilərimizi buradan salamlayırıq. Onların bayramlarını təbrik edirik və bu gözəl ifada məhz elə bizim keşiyimizdə dayanan bizim əskərlərimiz üçün oldu ki, yəni ki, biz bugün əgər burada dayanmışıqsa, bugün burada səsimiz belə çıxırsa, deməli bunu biz sizə borçluyuq ki, bu şəraiti siz yaratmışsınız, siz döyüş bölgəsindəsiniz, biz də burada, biz də burada vəzifə borcumuzu yerinə yetiririk ki, burada xalqımıza çatdırmalıyıq, günləri xatırlatmalıyıq. Yəni bizim yetişən bizim kiçiklərimiz bu tarixi bilməlidir ki, biz tarixdən başladıq, bugünümüzə gəldik. Hansı ki bu tarixi burada olan hər bir kəs hansı yaşayıb, belə deyək. O Böyük Vətən müharibəsini yaşamasaq da onları filmlərdən izləmişdik, görmüşdük. Ancaq bu müharibəni yəqin ki siz çox kiçik olardınız, ancaq hardasa biz artıq bunu bu tarixi gözümüzlə görmüşük. Çox sağ olun uşaqlar, təşəkkür edirəm. Doğrudan da bugün bizim bu sevinç hisslərimizi 1-5 qat siz artırırsınız və qonaqlarımıza təşəkkür edirəm ki, doğrudan da həm gözəl xatirələr danışdınız, həm bilirsiniz necə, siz sözləriniz hər bir insanda o hissi oyadır ki, hər bir insan vətənpərvərdir. Bilirsiniz, bu var, ancaq biri də var ki, bunu hiss eləyəsən, hər zaman hiss eləyəsən. Bunu da hiss elətdirmək üçün hər zaman danışmalıyıq. Məsələn, siz Rizvan müəllim, sözünüzü unutmayın, Hüseyin müəllim, mən çox istəyirəm. Qeyd etdiniz ki, məsəl üçün, həmişə müntəzəm olaraq məktəblərdə keçirilməlidir. Yəni ki, hər kəs bunu bilməlidir. Biz demək olar ki, ayda belə deyək də 5-6 dəfə də olsa vətənpərvərlikdən danışırıq. Verilişimiz şoudur, touch şoudur. Ancaq doğrudan da ən aktual mövzuları, ən əlamətdar günləri həmin günlərə aid tərzdə, yəni ki, burada qeyd edirik, bu bizim borcumuzdur. Biz bunu etməliyik. Yəni, ona görə deyirəm ki, doğrudan da bugün haradasa sizin sözünüzdən mən belə eşitdim ki, bəzi insanlar var ki, ola bilsin onların qəlbində, ürəyində vətənpərvərlik hissi yoxdur. Ancaq doğrudan hər kəsdə var. Mən bunu niyə görə deyirəm? Hadisələr oldu bir neçə vaxt bundan əvvəl. Bağışlayın, mən onu forma deyilməyəm. Bildim, mən hər bir kəsdə vətənpərvərlik var, öz qəlbində var. Təbii, onu bürüzə verməlidir. Onu bürüzə vermək lazımdır və bizim o... Gəl, etiraf eləyək də. Bizim istənməyənlərimiz də var, öz daxilimizdə də var istənməyənlərimiz var, xainlarımız var, müəyyənlər var, çox az hissəsi. Mən o mənimdə... Həsə onlar azlıqda qalır. O heç, bəli, biz siz niyə görə, azlıq həmişə çoxluğa tabidir, biz siz bunu niyə görə deyirəm, Rizam mən? Mən elə insanlar var idi ki, haradasa bir az belə baxırdım, şübhə ilə baxırdım. Yəni, rastlaşdığım ətrafımda çox da yaxın münasibətdə olmadığım insanlar idi. Bu hadisələr ki oldu, axırıncı hadisələr oldu. Mən o insanların qapısının ağzında bayraq gördüm. Bəli, bəli. Dedim, görün, mən nə qədər səhv düşünmüşəm. İnanın yəni, ki. Olur biz siz niyə görə? İnsan var ki, haradasa içində biz danışırıq, bizim imkanımız var. Bizi sözü, bizə şərait yaranıb biz bunları deyək. Ancaq elə insanlar var ki, onlar şərait yaranmıb. Ancaq bu şəraitdə də doğrudan da gördüm ki, onlar... İnsanın evindən əgər bayraq çıxırsa, bəli. O insana demək olmaz ki, onun qanında vətənpərvərlik axmır. Azərbaycanda hər bir Azərbaycanlının evində, evində o bayraq olmalıdır. Bəli. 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 Bir də ki, ən gözəli birisi nədir, xoşbəxtlik? Mən şəxsən fəxr edirəm. Bugün valideynlər öz körpələrinə, ad gününə, bir yaşına, iki yaşına hərbi formal gətirirlər. Hə. Bəli. Bak, görürsünüz. Bəli, bəli. Bizim bəstəkarımızı da unutmayaq. Zavanşı Quliyevin yazdığı bu gözəl əsər. Mən bunu əsər deyərəm. Mən musiqiçiyəm indi az çox. Ona görə də elə qardaşlar da, balalarımız da sağ olsun, çox gözəl ifa edirlər. Bu gözəl bir əsərdir. Elə belə şey deyir. Gör, neçə illərdir bu. Bütün demək olar ki, Azərbaycan marşı, Azərbaycan əsərinin marşı deyəndə insanın damarında coşa gəlir. Və çox belə balalar da gözəl oxudurlar. Bəli, gözəl, gözəl. Hər kəsdə bəyək bizim hörmətli müəllim, Hüseyin müəllim
qeyd elədi ki, hər kəs də öz sahəsində. Sahəsində işləməli. O da öz sahəsində gözəl bir əsər yazdı. Balaca bir yer, vaxta böyük bir əsəri sığışdırdı ora. Azərbaycan əsgərinin kimliyini, böyüklüyünü göstərdi. Bu balaca işdir. Hər kəs öz sahəsində çalışsa, biz əlbəttə ki, qələbə çalacaq. Qələbə onsuz da bizimdir. Ermənistan kimdir? Bir dənə Rusiyanın forfosudur. Üzr istəyirəm, bu yaxınlarda Facebookda mən bir şey oxudum. Yazır ki, bir dənə NATO əməkdaşı yazır ki, biz Rusiyadan üzr istəməliyik. Biz Ermənistana dövlət deyirik. Xeyr, o Rusiyanın bir quberniyasıdır. Ona görə də ki, daha nə bilim, onlara çox danışmaq lazımdır. Təbii. Buyurun, Seyim müəllim. Doğrudan da belə bir quberniya haqqında heç ümumiyyətlə danışmağın mənası yox. Bəli. Çünki bu artıq öz sözünü deyə bilməyən və dünya birliyində təcavüzkar kimi qəbul olunan bir dövlətdir, bir qurumdur. Çünki ona görə də, demək bu dövlətin demək Azərbaycan xalqı üzərində heç bir halda qələbəsi mümkün deyil. Yəni ona Azərbaycan xalqı yola verə bilməz. Amma mən bir maraqlı tərəfi demək istəyirəm. Bəli. Aprelin 2-si, 5-i əməliyyatları tariximizə 2-ci Qarabağ savaşının ilk qələbə müjdəsi kimi daxil olacaq. Qaranquşlar. Və eyni zamanda Azərbaycan dövlətinin rəhbəri cənab prezident İlham Əliyev indi qalib ordunun baş komandanıdır. Qalib Azərbaycanın baş komandanıdır. Yəni ona görə də biz sevinməliyik ki, xalqımızın hər bir oğlu, hər bir qızı sevinməlidir ki, artıq biz qələbə uğrunda mübarizə aparırıq. İnşallah biz arzu edirik ki, növbəti qələbə günü, bax bu 9 may günü növbəti ildə artıq bizim öz qələbəmiz olsun. İnşallah. Ermənistan üzərində qələbəmiz olsun. Və bir faktı da mən vurğulayım ki, artıq Azərbaycan ordusu ona qadirdir ki, bir neçə saatin ərzində Azərbaycan Ermənistan sərhədinə çıxa bilsin. Hətta lazım gələrsə, oradan o yana da keçməyə gücü çatır. Yəni beləliklə biz bu gün qabiliyyət günündə yalnız qabiliyyətli Azərbaycandan danışırıq. Yalnız o Azərbaycandan danışırıq ki, o Azərbaycanın böyük gələcəyi var. Sabaha böyük inamı var. O Azərbaycandan danışırıq ki, təkcə regiondan onun nüfuzu, onun nailiyyətləri kifayətlənmir. Biz o Azərbaycandan danışırıq ki, bu Azərbaycan keçmiş SSR məkanında ən nüfuzlu, ən demək nailiyyətlərə, böyük nailiyyətlərə daha çox imza atmış bir məmləkətdir. Və o Azərbaycandan həm də danışırıq ki, artıq bütün dünya birliyi Azərbaycan həqiqətini olduğu kimi qəbul edir. Və ona görə də mən hesab edirəm ki, bugünkü verilişimiz kifayət qədər aktual bir demək mövzuya həsr olundu və bu mövzu hesab edirəm ki, bütün demək tamaşaçılar buna çox yüksək dəyər verəcəkdir. Təbii ki, bu da çox dəyərli. Əlbəttə ki, fikirlər söyləməkdəyik. Hələ verilişimizə hələ yəqin ki, sonlarına az qalıbsa da ancaq ürəyimiz amma doludur, deyiləcək sözümüz doludur, çoxdur. Aha. Və bu mənada mən yenə də başqa bir məsələni vurğulamaq istəyərdim. Demək, vaxtilə 90-cı illərin o əvvəllərində demək ki, ulu öndərimizin yenicə hakimiyyətə gəldiyi illərdə belə bir məsələ ortaya çıxdı ki, biz demək təbii ki, bizim qarşımızda böyük vəzifələr dururdu. Yəni həm Azərbaycan xalqını böhrandan çıxartmaq, həm də konkret Ermənistana elə o dövrdə də nəyisə başa salmaq. Amma təbii ki, vahid ordu komandanlığımız yox idi, yaxud da ordumuz ümumiyyətlə pərakəndə idi. Ancaq buna baxmayaraq, hələ 1994-cü ilin mayın 12-sində Bişkek protokolu imzalananda, o zamanda biz düzdür, kifayət qədər böyük vaxt aldıq. Amma Ermənistan bu paktı, bu sazişi imzalanmaya bilməzdi. Çünki Ermənistanın da artıq qüvvələri kifayət qədər tükənmişdi və eyni zamanda bizim orada apardığımız uğurlu əməliyyatlar bunu sübut eləmişdi. Son günlərin əməliyyatlarıyla kiçik bir paralellər aparsaq görərik ki, biz əməliyyatları davam etdirirdik. Yəni aprelin 5-indən sonra da davam edirdi. Bütün xalq səfərbər olmuşdu. Bəli, artıq hamı səfərbər idi ki, Şuşaya gedib çatmaq lazımdı, Xan kəndinə bayrağı sancmaq vaxtı çatıbdı. Belə bir arzu ilə artıq başlamışdıq və davam edirdik də o təpəliklərin, o yüksəkliklərin alınması da bunu göstərdi. İndi biz Ermənistana təklif eləmədik ki, Ermənistan sazişə gəlsin.
Ermənistan və onu müdafiə edən o bayaq qeyd etdiyim havadarlar Azərbaycan rəhbərliyindən xahiş elədi ki, əməliyyatları dayandırın və danışıqları aparaq və artıq danışıqların belə deyək, istiqaməti tamam fərqli şəkildə olacaqdır. Və bu da onu göstərdi ki, Azərbaycan indi qəti məğlub dövlət deyil və onun ordusu da məğlub dövlətin ordusu deyil. Bəli. Bütün bunlar onu demək sübuta yetirdi. Səndəm, yenə də üzr istəyirəm. Bərdədən zənginiz var. Mən istəyirəm ki, tamaşaçımızı xəttə saxlamayım. Qoy tamaşaçılarımız da bizimlə fikirlərini, sevinclərini bölüşsünlər. Alo, sabahınız xeyir olsun. Alo. Tacirə xanım, salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, bayramınız mübarək olsun, buyurun. Sizlərlə bahəm, sizləri salamlayıram. Sizin çox sağ olun. Qonaqlarınızı, dəyərli qonaqlarınızı salamlayıram. Əslində onlar mənim hərbiçi dostlarımdır, döyüş yoldaşlarımdır. Və sağ olsunlar, onlar məni də bu verişə dəvət etmişlər, amma iş baxımından gələ bilmədim. Eşidirsiniz məni yəqin ki. Bəli, Əkşim müəllim, eşidirik sizi, buyurun. Tacirə xanım, icazənizlə elə fürsətdən istifadə edib sizin efir vasitəsilə xalqımızı böyük qələbənin 71 illiyi münasibətilə təbrik edirəm, alqışlayıram. Və inanırıq ki, bu qələbəni biz eyni zamanda Qarabağ qələbəsi üçün bu yaxın günlərdə qeyd edəcəyik. İnşallah. İnşallah. Mən bunu arzu edirəm. Gözəl dostlarımızı, dəyərli qonaqlarımızı alqışlayıram. Onlar bəli, birinci Qarabağ savaşında belə deyək, vətən üçün hətta belə canlarını belə verməyə hazır olan oğlanlardır və onların simasında bütün o hərbçilərimizi alqışlayıram. Bugün səngərimizdə dayanan, bizim vətənimizi qoruyan əsgərlərimizə qorar diliyirəm. Eşq olsun bu xalqa. İnşallah qələbə də bizimlədir. Zamanınız olsaydı bir şeyə də səsləndirərdim. Buyurun, məmuniyyətlə dinləyərdik sizi, buyurun. Tadirə xanım, ki, deməli... Çox gözəl, bəli. O müharibə ki, başladı gecə, biz cəfəyanı bölgədə yaşadığımızdan, biz o belə deyək, haradasa Tərtər rayonuna 8 kilometr məsafədir. Biz o döyüşü sanki evimizdən izləyirdik. Bəli. Və o toz səsləri, o mərmi səsləri bizə sanki qələbəni elə o gecədən dadızdırdı. Onu biz o gecə dadıq. Elə gecə saatlarında yazdığım bir şiir də deyəcəm, icazənizlə. Ayıldım yuxudan mərmi səsinə. Gecədən qələbə müjdəsi gəlir. Mərmilər yağdıqca düşmən səmtinə adamın döyüşə həvəsi gəlir. Gəl deyir tüfəngli, nizəli qoxlu, zərbələr gərəkdir düşmənə çoxlu. Dayanma kənardan, ey türkün oğlu, vətənin döyüşə gəl səsi gəlir. Ruhlardan agahdır sanki zəfərdən, çağırır şəmşirim xan Kəlbəcərdən, Dədən ələskərim ana göykədən, Şuşadan xan əmi nəfəsi gəlir, gecədən qələbə müjdəsi gəlir. İnşallah qələbə yaxınlardadır. Xalqımıza bax, bu gözəl arzuları diləyirəm. Çox sağ olun. Sizlərə istəyir olsun. Təşəkkür edirik diqqətinizə görə və sizin simanızda bütün hər kəsi, bütün hərbiçilərimizi, bütün xalqımızı bugün münasibəti ilə təbrik edirik və hər kəsin ürəyində bir arzu var ki, gün o gün olsun ki, Qarabağ üzərində olan qələbəmizi burada qeyd edək yüksək səviyyədə elə onda bütün burada hər bir şeyi götürərik, qəhrəmanlarımızı yığarıq, yəni yerləşən qədər və yüksək səviyyədə qeyd edərik, o gündə gələcək biz buna inanırıq. Yəni ki, bu ümidlə də hər bir Azərbaycanı yaşayır desəm, yanılmaram. Buyurun, Hüseyin müəllim, vaxtımıza çox az qalıb, qısa fikrinizi bildirin, bitirək. Bəli, təbii ki, ürəyimiz doludur. Doludur. Saatlarla və günlərlə danışmaq mümkündür. Efir vaxtını nəzərə alaraq, mən sonda öz fikirlərimi ümumiləşdirmək istəyirəm. Və belə bir demək istəyərdim ki, biz o inam hissini demək o inam hissi bizim ürəyimizdədir. Yəni o qələbə hissi ürəyimizdədir. Sağlıq olsun bir neçə ayamı çox zaman yəni lazım gəlməyəcək. Yəni bunu artıq bütün İnşallah. Bəşəriyyət və bütün dünya bilir. Və arzu eləyərdim ki biz yaxın vaxtlarda Şuşa Laçın, Kəlbəcər, Xankəndi və bütövlükdə işğal olunmuş torpaqlarımızın hər birində qələbə paradını keçirdik. İnşallah. Və beləliklə, ən möhtəşəm paradı isə biz Şuşa və Xankəndində keçirdərək bir daha dünya ictimaiyyətinə bəyan eləyək ki,
bu torpaq uğrunda bizim son amalımız, Qarabağ uğrunda amalımız bu idi. Yəni bu arzuya biz çatmışıq. Və bir daha bu bədnam erməni millətçiliyinə, şovinizminə, faşizminə dərk etdirmək lazımdır ki, bir daha Azərbaycan xalqı ilə belə bir demək, mübarizəyə, belə bir düşmənçiliyə qalmasın. Və lazım gələrsə, əgər təkrarən belə bir şey olarsa, onda Ermənistan dövlətinə başqa cür cavab verəcək. Bax, bu amalla mən bütün tamaşaçılarımızı yalnız və yalnız qələbiyə səsləyirəm. Çox sağ olun. Burada bir şey qeyd edeyim. Və Azərbaycan ordusu sübut elədi ki, bütün dünyaya. Sözdə yox, həqiqətdə də var. Azərbaycan ordusunun büdcəsi bütün Ermənistanın büdcəsinə bərabərdir. Hələ da ondan da artıqdır. Və bizim orada səngərdə duran İgit balalarımız, qardaşlarımız bütün dünyaya sübut elədi ki, həqiqətən də Azərbaycan ordusu var, Azərbaycanın mərd, igit döyüşçüləri var. Bəli. Yaşasın Azərbaycan ordusu. Yaşasın. Mən onlara uğur, qələbə arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bu gözəl çox qısa, çox xahiş edirəm, çünki vaxtımız artıq bitdi. Mən də inanıram ki, qələbə bizləndir. Bəli. Bir dənə o erməniyə, bir də o onların analarına demək istəyirəm ki, balalarınızı çəkin aparın, yazıqlar ölməsin. Bizim Ali Baş Komandan dediyi kimi, Erməninin əsgəri ölmək istəmirsə, torpaqdan çıxsın gəlir. Rədd olsun. Rədd olsun, gəlsin, sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Bu gözəl sözlərlə də elə verilişimizi bitirirəm. Mənə qalır sağ olun demək. İnşallah sabah eyni vaxtda görüşənə qədər. Sabah da çox gözəl bir gündür. Çox gözəl bir gündə bizim ulu öndərimiz Heydər Əliyevin doğum günündə görüşəcəyik. Hələlik. Быстрободущим мою рукою. Были дождь, обгорелые пыли, этот день не приближали, как могли. Это день победы порохом провал. Это праздник сединою на висках. И ночи битву трудную вели, этот день мы приближали, как могли. Это день победы порохом провал. Это праздник сединою на весна. Это радость со слезами на глазах. День победы, день победы, день победы. Здравствуй, мама, возвратил и сменит тел, потеком бы пробежаться по росте. Европы прошагали пол земли, этот день мы приближали, как могли.